2013 yılda Senatör Rama gönderilen o mektupta neler yazılıp? Mümkün o el bir ölü kimidir. Rade niye mektubu okuduktan sonra stüdyanı terk eledi? Şölenin sevgilisi tapıldı mı? İblis bir şeytan hayatıma girdi. Şok etiraflar. Elinin üçüncü uşağı hardadı? Kardeşime da şey, hayatlarında bir uşağı bastırdırıblar. Həyətdə bastırılan o uşaq kimindi? Mən hamısını açıb deyəcəyəm. Ki övladını atan ana studiyaya gələcəkmi? Uşaqları atıb getmək kafirlikdir bu. Az sonra səni axtarıram da. Tamaşaçılar, hamınızı salamlayıram. Gözəl bir həftə diləyirəm. Uğurlu bir həftə. Uğurlu bir həftə iki dənə gətiriblər mənim üçün. Görürsünüz, biri kifayət etmir. Deməli, mən bu həftəni çox gözəl başladım. Sizə də arzu edirəm ki, gözəl bir həftə. Sizin olsun, şad xəbərlərlə dolu, sağlıqla, Allah bütün xəstələrimizə şəfa versin. Rəbbim çətin işləri olanların işini asanlaşdırsın, pis insanlarla qarşılaşdırmasın, şərdən, böhtandan sizi uzaq tutsun. Gözəl bir həftə diləyilə, xoş gördüyə səmaşaçılar. Və elə ilk də bir xəbər verim ki, Cavadov Rüstəm Vidaydi oğlu tapılıb da artıq. Ailəsini, ata buradadır mı? Atası buradadır. Cavadov Rüstəm Vidaydi oğlu. Elə 5-ci gün mən könüllü üzvlərimizə təşəkkür edirəm. Bizə dərhal məlumat verdilər. Rüstəmin, mən artıq təyarədə idim bu məlumatı bizim axtarış qrupunun verəndə. Təyarənin qalmağına 5 dəqiqə qalıb tez yazıram Elbrus bu nömrəyə zəng elə təcili məlumat gəldi ki, bəs Rüstəm bir xəstəxanaya yerləşdirilibdir, bir saylı. Deməli, bir saylı ruhi psixoloji deməli dispanserə yerləşdirilibdir. 6-cı gündə deməli ailə övladı ilə görüşdü. O görüntülər də var hətta. Şahin görüntülər gəlsin ekrana. Qızım bu kimindir? Evdən niyə çıxdın ki, Rüstəm? Ürəyim pis oldu. Pəncərdən tullanam mən. Evdən? Evdən, hə. Pəncərdən tullanmaq istəyirdim. Hə. Bəs neçənci mərtəbədə yaşayırsınız ki? Həyət evindədir, bina evidir. Bina evidir, bina. Neçənci mərtəbədə yaşayırsınız? 5-ci. 5-ci mərtəbədən özünü aşağı atmaq istəyirdim. Hə. Niyə görə? Belə. Nəsə sən incidirlər? Yox, incidirlər. Bax beləcə, ailəsinə təhvil verildi, atası gəlib, hə? Gəlsin, gəlsin, ata buradadırsa gəlsin. Gəlin, gəlin, mikrofonu ver mənə, qızım.
Hoş gördük, hoş gördük. Gözünüz aydın, gözünüz aydın. Çok sağ olun. Sağ olasın. Gözünüz aydın. Çok sağ olun. Çok sağ, niye gül alırsınız? Mən size demişim ki, gidip əziyet çekip pul vermeyin. Çok sağ olun, hoş geldin hanım. Size minnettarım. Çok sağ olun. Siz bibisiniz. Bəli, siz bibisiniz. Çok zatlar çekti. İnanın mənə 5-ci gün, mən təyyarənin qalmasına 5 dəqiqə qalıb yalvarıram ki, ay Allah, təyyarə qalmasın, mən bizim əməkdaşlara məlumat verim. Və sonra da 6-cı gün artıq mənə dedilər ki, sizə artıq məlumat verilibdi. Dedim, eybi yoxdur, gidin. Bəli, bir saylı da, bir saylı da. Buraxmayın da, xəstəxanaya yatırın, mikrofonu götürün. Arxanı, burada mikrofon zaten görünür. Nə olar? Yəni, elə xəstəlik elədir ki, heç kəs sığortalanmayıbdır. Hamımızın problemi ola bilər. Amma bu tip problemi olan insanlara qarşı biraz həssas olmaq lazımdır, diqqətli olmaq lazımdır. Vaxtı-vaxtında müalicələri edilməlidir. Burada nə qədər əziyyət çəkdiniz, nə qədər göz yaşı tökdünüz. Bax, bütün bunların qarşısını almaq üçün vaxtı-vaxtında müalicəsi. Dövlətimizin müəssisələri var. Ya, müalicə alır da indi. Yəni, biz bilmədik belə bir şey baş verəcək. Elə bir şey, müalicə alırdı. Vaxt-vaxtın belə imkan. Yəni, imkan yoxdur, bu gülü niyə mən alırsan? Hə? Bir dərmanın puludur, niyə gül alırsan mənə? Yox, o gülləçdə, gül sizə qurbandır. Xeyr, sizin bura gəlişiniz o qədər insanlara yaxşılıq eləyirik ki, yaxşılığını deyə bilmir, onu belə diri gəlmir. Sizin bura gəlməyiniz mənim üçün milyonlardır. Çox sağ olun. Milyonlardır mənim üçün. Allah sizə can sağlığı, işiniz uğurlu olsun. Yenə də gözünüz aydın olsun. İnşallah bundan sonra. Sizə mən yenə təşəkkürümü bildirirəm. Çox bütün sizin qardaşlarıma öz təşəkkürümü bildirirəm. Sağ olun. Sağ olun. Təşəkkür bildirirəm. Çox sağ olun. Bu bizim qardaşımız, xahiş edirəm bu atanın üzündə arada bizi göstərin. Neysə. Sizə bütün kollektivə hamınıza yaxşı olsun. Bir təşəkkürümü bildirirəm. Yaxşı olsun. Sağ olun. Eybi yoxdur. Buyurun. Buyurun. Gülü sənə verirəm. Yoldaşın gələndə ona verərsən. Onun yoldaşı... Necə? Yo, yo, o gələndə yoldaşın qapıdan girəndə ona verərsən elə gülü. Tamam mı? Əli. Gülü deyirəm, saxla, yoldaşın gələndə ona verəcəksən. Sənə qiymətli uşaqlar verib o qadın. Bəsdir. Mikrofonu götür, amma sənə... Dünyada qiyməti və dəyəri olmayan övladlar veribdir. O sənin övladlarının anasıdır. Nə danışırsan? Üzr istəyirəm, artıq danışmaq da istəmirəm heç. Gəlsin də, niyə gəlmir? Sən nə bilirsən ki, gəlməyib? Mən gözləyirəm, gəlsin də. Gəlsin mənim günahlarımı mənim üzümə desin. Həm burdaşlar görsün, həm də qoy bu qədər cəmaat görsün ki, mənim həqiqətən də səhvim var imiş ki, iki uşağımı atdı mənim üstümə çıxdı getdi. O gəlsin bura. Mən onu bura gəlməyini istəyirəm. Özü də çox istəyirəm, xahiş edirəm. Onun bura gəlməyini mən o dərəcədə istəyirəm ki, yəni and ol Allah, mənim ürəyim partlayır. Mənim iki dənə körpəmin günahı nədir ki, mən neynəmişəm, mən nə iş görmüşəm. İki uşağı at mənim üstümə çıx ki, mən gözləyirəm, qapı oradandır da, gəlsin girsin bura, desin xoş gedəm xan, mən gəlmişəm. Aydındır, gəlin qonaqlarımızı mən təqdim eləyim, verilişə başlayaq. Çoxdan da görmürəm, ay bizim dəyərlimiz Fərrux Rüstəmov buradadır. Təşəkkür edəm çox. Pedagoji elmlər doktoru, professor, Beynəlxalq Pedagoji Akademiyanın həqiqi üzvü, əməkdar elmi xadimi, gəlin alqışlayaq. Fərrux Rüstəmov, sən axtarramı elə ilk əsasın qoyduğum günlərdən ən gözəl çıxışları ilə yaddaşlarımıza qal, amma indi biraz işi hədsiz dərəcədə çox olduğu üçün onda da nə var idi? Həftədə bir dəfə idi. Asan idi, indi hər gün gələ bilmirlər. Xoş gəlmişsiniz. Yazıcı Azərbaycan Yazıçılar Birliyinin üzvü Səfər Alışarlı studiyamızdadır. Xoş gəlmişsiniz. Sevimlimiz, dəyərlimiz, ürəyim, əməkdar artist, prezident təqaüdçüsü Kübra Əliyeva. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Tahir Əlirzayev studiyamızdadır. Biraz sonra ölkənin tanınmış transplantoloqu Mir Cəlal Kazımi studiyamızda olacaq və Azərbaycanın tanınmış göz doktoru canımız Cahid Şahbazov studiyamızda olacaqdı. Və beləcə biz başlayaq mı Şahin? Başlayaq mı? Üçüncü uşağı hardadır? Qardaşıma da ki, həyətlərində bir uşaq bastırdırıblar. Həyətdə bastırılan o uşaq kimindi? Mən hamısını açıb deyəcəyəm. İki övladını atan ana studiyaya gələcəkmi? Uşaqları atıb gedmək kafirlikdir bu. Az sonra sən axtarıram da. Natəvan iki uşağını sığınacağa qoymaq üçün gəlmişdi. Keçən həftənin 5-ci günü müzakirəmiz yarımçıq qalmışdı.
Amma burada yaxınlarını axtaranlar var. Mən istəyirəm ki, sözü ona verək. Bizim Rəhimə mikrofonu verək. Kimlər var burada? Həmidə. Həmidə xanıma mikrofonu verək. Həmidə xanıma mikrofonu verək. Dəhşətdir. Həmidə xanım, kimi axtarırsınız? Mən axtaram Xoşqədəm xanım. Salam əleyküm. Xoş gördük, sizi gördük. Çox şad oldum ki, sizin studiyanıza gəldim, çıxdım. Mən istəyərdim ki, mən bacım axtarım, tapım. Bacım Sevil axtarım. Mənə deyirlər ki, yaşayır Lənkəranda, mən bilmirəm. Mən də o qədər işitmişəm ki, o Lənkəranda yaşır. Mən istəyərdim ki, bacımı axtarım, tapım. Deməli, bacınız Sevil'i axtarır. Hə, Sevil'i axtarım. Nə vaxtdan ayrı qalmışsınız bacınızla? 38 ildir. 38 il. Necə olubdur ki, siz ayrı düşmüşsünüz bacınızla? Ona görə ki, mənim mümkünüm olmadı. Mən çox çətinliklə yaşamışam, çox əziyyət çəkmişəm. Sizin neçə yaşınız var? Mənim şəxs 55 yaşım var. 55 yaş. Bacınız sizdən ayrılanda sizin neçə yaşınız var idi? Mən gedəndə yoldaşımla mənim 16 yaşım var idi. Deməli, 16 yaşında ailə qurdunuz, onda bacınızın neçə yaşı məni var idi? Məni götürdülər, qaçırdılar. Mən ailə qurmadım, mən istəmirdim. Prost, mən götür, qaçırdılar. Biz sizin ailə məsələlərinizi müzakirə eləmirik. Bacınızla bağlı sual verirəm. Deyirəm ki, bacımın sizin gedəndə 14 yaşı vardı. Bacının neçə yaşı vardı? 14. 14 yaşı var idi. 14-15 belə. Sonra necə oldu ki, bacından belə xəbərsiz oldun? Necə oldum, mən prost nətər deyim, mən bunu o qədər çox bilmirəm, mən heç nə çox yaxşı bilmirəm. Mən, xanım, siz getdiniz, hə, bacın kimi yanda qaldı? Mən qoşu götürdü, qaçırdı, yoldaşım çıxdım. Aydındır, bacın sizi götürüb qaçdılar, bacın kimi yanda qaldı? Bacılarımın, mamamın, ananın. Atamın. Sonra o bu atanın, ananın yanında qalan o bacının başına nə gəldi, hara getdi? Mən nə bilim, mən bilməm, onlardan bilmirəm. İstoriyaları mən də istəyirəm ki, biləm ki, nə olubdu, yaxşı, nə tər olubdu. Siz gedib öz atanızdan, ananızdan, o evdə qalan bacılarınızdan soruşmadınız ki, bacınız mən sana. Soruşdum, böyük bacımdan soruşdum. Böyük bacım dedi ki, indi mən oradan gəldim, o Balakətdən. Böyük bacım mənə dedi ki, belə olubdu. Atam, nə tər olub? Nə tər olubdu? Çıxıb ərə gedib də, qoşulub çıxıb gedib. 14 yaşında ərə qoşulub gedib sizdən sonra. Nə, o elə getməyib də, elə olmayıb da. Mən prosto nə tər deyim sizə ki, onu bağışlayım, birəcə prezvat eləm. Xayiş edirəm, rusca danışın. Rusca danışın. Можно? Hə, buyurun. Можно, rusca скажу. Вот. Я не знаю, я еще точно не знаю остальные. Yo, bacınız sizə nə dedi? Bacım dedi ki, ərə çıxıbdı, yaşayır yaxca. Ərə getdiyi adamı tanımırlar bu ki, bu kimə gedibdi? Ne, tanıyırlar, niyə tanımırlar ki? Adı Laçındır. Oğlanın adı Laçındır. Oğlanın adı Laçındır, harada yaşayır? Bacımın adı Sevildir, Rızayeva Sevil, Ələsgər qızı. Rızayeva Sevil, Ələsgər qızını axtarırsınız. O qoşulub Laçın adlı bir oğlana gedibdi. Oğlan harada yaşayır? Lənkəranda deyilir. Lənkəranda yaşayır. Lənkəranda kimlərdəndir, nəçidir? Sımavardır. Harada Sımavar, Lənkərana girirsən, Sımavar kəndində. Oradan dönürsən. Prava strana, ne leva strana, prava strana. Sağ tərəfdə, deməli oradan dönəndə o samavarın yanında sağ tərəfdə evləri var və orada yaşayır. Orada yaşayır. Hə, iki uşağı var. Ondan sonra qaynənəsi var. Məsəl üçün yaşayır yaxca, o üçün yaxca yaşayır. Prosto mən istəyirdim ki, görəm. Mən 38 yaşı, ili ağlamışam. Bunların evlərinə getdinizmi? Yox, mən gedə bilmədim. Mənim mümkünüm yoxdur. Deyin mənə. Hə? Qaynananın adını bilirsiniz? Bilmirəm, mən bilməm. Bircə Həmidə bir şey olmaz. Yəni çox maraqlıdır. Həmidə xanım öz bacısı Sevil'i axtarır. Rızayeva Sevil. Onu Laçın adlı oğlan qaçırıb Lənkərana. Həmidə xanım deyir ki, o Lənkərandakı samavar var. O samavarın sağ tərəfində evləri var imiş. Orada yaşayırmış. Son axtaranlar kimlərdir? Verək mikrofonu. Kimi axtarırsınız? Salam, necəsiniz? Çox sağ olun. Kimi axtarırsınız? Mən nəvəmi axtarıram. Nəvənizi axtarırsınız? Harada itkin düşüb, harada yoxa çıxıb? Səbay rayonunda it etdi, Şıxov, Şıxovda. Nə vaxtı yoxa çıxıb? Bu, onlar bir 2 il. 2 il bundan öncə Şıxov deməli, kimərliyində yoxa çıxıbdır. Bəli, mən özüm Türkiyədə olmuşam. Türkiyədə ərdiyəm. Kimin yanına yoxa çıxıb? Sizin harada olmanız əmin deyil. Qızınızın yanında reklamlara ayrılırıq. Reklamlardan sonra qaldığımız yerdə davam edəcəyik.
2003-cü ildə sən axtarırama göndərilən o məktubda nələr yazılıb? Mənim üçün o el bir ölü kimidir. Radə, niyə məktub oxuduqdan sonra studiyanı tərk elədi? Az sonra sən axtarıram da. Deməli, Həmidə xanım öz bacısı Sevili axtarır. Sevili Lənkəranda axtarır. Tamaşaçılar, illər öncə Sevili Laçın adlı bir oğlan qaçırdır, aparır. Və Həmidə xanımın dediyinə görə o oğlanın ailəsi Lənkəranda o samavar qoyulan yer ki var. Orada sağ tərəfdə yaşayır, eləmi? Samavarın yanında, deyirlər, samavarın yanında sağ tərəfdə yaşayır. Aydın. Axırıncı evdir, birinci kapıdır, biridir, ikidir, bilmirəm, orada da olsun. Olsun dedilər, oradadır. Mən özüm çoxunu bilmirəm. Mən ona görə istəyərdim ki, görüm bacımı. Mən bilmirəm, çoxunu. Təkrar deyə bilərsiniz. Eşitmədim sizi. Eşitmisiniz? Yox, eşitmədim. Deyirəm ki, mənə belə sual veriblər ki, harada yaşayır. Mən gəldim burada, öyrəndi. Böyük bacım dedi, samavarın böyründən keçirsən, uxarı gedirsən, levasdan. Mən belə başa düşürəm ki, sizin ailədə sizə qarşı nəsə var. Çünki necə ola bilir ki, o bir bacı, qardaş, ata-ana onun yerini bilir, siz bilmirsiniz? Mən bilmirəm. Mən ona görə ki, mən 82-ci ildə ərə çıxmışam. Xanım, axı sizi bacınızın səfələmini, bacınızın yanında qalırsınız indi. Hə, böyük bacımın yanında. Aynı o böyük bacınızın yanından bura gətiriblər, sizi. Hə, yəni, hə, hə. Hə, bu böyük bacı yeri bilir. Böyük bacı da yeri bilir. Soruşa bilmədiniz onunla. Deyir, bilirəm, deyir, mən gedə bilmərəm ora, ona görə ki, deyir. Desin bizə, biz sizi aparaq ora. No, gedək, aparım. Aparım, mən heç nəsə... Xayiş edirəm, Sevili tanıyan bilən varsa qaynar xəttimizi görürsünüz. Lənkərandan bizi izləyənlər zəng edin. Bacı da, ana da, hər kəs yeri bilir, qohu məğrabı, amma Həmidə xanıma yeri deyən yoxdur. Verin digər bizim yanınızdakına. Kim axtarırdı siz? Hə, deməli, siz deyirsiniz ki, Şıxov çimərliyində qızınızın yanından uşaq yoxa çıxıbdır. Uşağın neçə yaşı var idi? Uşağın elə bir 8 ayına kimi mən baxmışam. Mən baxandan sonra getmişəm, ailə qurmuşam. Ondan sonra eşitmişəm ki, uşağı dənizdən götürürlər, 2 il olar. Haradan götürüblər? Dənizdən. Kim götürür? Elə bir dənizə aparırdı, doktor deydi ki, dənizə apar. Dənizə aparıb, kim aparıb? Qızım. Özü, qızım aparıb. Dənizdən indi kim götürür? Dənizdə də elə bir geydi çay götürməyə, çay almağa gedəndə uşağa. Uşaq ağlı idi çaydan ötürü. Onda 3 dənə qadın bu əlindən alıbdı uşağı, qaydanda gördü uşağı, alırlar. Ki sən onu deyir, nəzarətsiz qoymuşsan, deyib. Uşağı götürdülər, bu deyil, uşağımı ver, uşağımı stresə düşürdü, çığırıdı, mən uşağımı ver, mən anam bilsə, deyil, mən öldürər, mən uşağımı ver, deyildi, vermiydilər uşağı. Bir dəqiqə, xanım, mən sizdən xahiş edirəm, siz danışdığınıza inanırsınız, özünüz, yəni, öz danışdığınıza mən özüm görməmişəm, amma elə... Yox, siz buna, mən tutaq ki, bu nağılı danışsam sizə, siz bu nağıla inanarsınız. Siz sual verdiniz ki, uşağın neçə yaşı var? Oradan getdi çay almağa, oradan yukarıra çıxdı. Öncə sizə Xoşqədəm xanım sual verir. Uşağın neçə yaşı var? Uşağın dedim da ki... Mən baxmışdım 6 ayına qədər. 2 yaşı. 2 yaşı, deyirəm, bunu da eşitmədi. İndi mən sizə sual verəm bir daha. Sizə danışılan, mən sizi deməyəcəm, çünki siz axtarırsınız, orada olmamışsınız. Mən olmamışım. Sizə qızınızın danışdığı bu nağla inanırsınız? Kimin uşağını sizə sual verirəm, tamaşaçılara sual verirəm. Siz getmişsiniz çay almağa, birinci iki yaşlı uşağı çay alanda niyə qoyub tanımadığın bir yerdə gedirsən, bunun iki yaşı var, o uşağı gedib çay almağa. Tamam, ola bilər. Qoydu iki yaşlı uşağı. Geri qayıdır üç qadın mənim uşağımın əlindən tutur ki, sən bunu tək qoymuşsan, mən sənin əlindən uşağı alıram. Sizə sual verirəm, elə bir şeyə inanırsınız. Mən istəyirdim ki, uşağı gətirəm, qızı gətirəm, qız özü danışsın. Qız da bura gəldi, bir az onu qapıdan buraxmadılar deyə. Harada doldur? Stresə düşdü, qapçı da dedi, çox çıxıb geçsin, sonra dedi səncə. Kim deyə bilər? Mühafizəçi o sözü deyə bilməz ki, mühafizəçilər burada bizim, yəni əgər heç bir təhlükə yoxdursa, nə desə mühafizəçi Nağaraq, nə olardı ki, bir az dedim, deyansın. Gözləyir, siz orada nəsə bir, nə bilim... Mən yox. Haradadır, indi o haradadır. İndi o getdi daha Şəkiyə.
İndi gəlmişdi bura çıxıb. Bəli, Şəkiyə getdi. Bəs mənim niyə xəbərim yox? Niyə siz mən anında? Mən sizi istədim ki, sizi görəm. Yox, siz mənim hamı bilir ki, mənim anında telefonlara cavab verirəm. Niyə görə siz mənə zəng eləmədiniz? Bizim əməkdaşlarımızın hansı bildi ki, sizin qızınızı mənə əsas lazım nömrə olan insanı bilmirəm. İçəri buraxmayıblar. Xanım, nömrəzi bilmirəm, ona görə mən zəng vuramam. Bizim əməkdaşlardan kimə dediniz ki, mənim qızım içəri buraxmadılar? Axı burax darışa gəlib, siz niyə axtarırsınız? Sizin qızınız axtarmalı uşaq. Mən nənəsiyəm, mən baxmışam da o uşağa. Yox, siz axtara bilərsiniz, qızınıza dəstək verə bilərsiniz, amma o hadisədə sizin qızınız olub. O da elə sizi görmək istəyirdi, mən deyir, xoş qədəm xanımı görüb özüm danışmaq istəyirəm deyir. Durun, çıxın zəng eləyin, ona geri qayıtsın. Bir də qayıtsın. Bəli, bəli, çıxın siz burada kənarda zəng eləyin. Kimi axtarırdınız? Mən yoldaşımın keçmiş ailədən olan uşaqları. Yoldaşınızın? Bravo sizə, almışlar, almışlar. Alqışlar halal olsun sizə. Deməli, yoldaşınızın birinci həyat yoldaşından olan uşaqlarına rusdular? Yox. Lənkəranlıdır. Lənkəranlıdır. Bəli, bəli. Aha. Adı nədir uşaqların? Söylə. Böyüyün adı Gül... Birinin adı Gülnardır. Gülnar. Biri Günaydır. Oğlan adı İxtiyardır. Oğlan adı İxtiyardır. İxtiyardır. Bəli. Deməli, Günay ixtiyarı axtarırsınız. Bir də Gülnarı. Bir də Gülnarı. Həyat yoldaşınızın adı nə olub? Bəxtiyar, orada oturub, orada, oradadır. Siz... Yox, oradadır, orada oturadır. Hə, mikrofon, siz o biri mikrofonu alın. Deyirəm ki, bəxtəvər başına, ayə qardaş. Bəxtəvər başına. Görürsən, belə bir həyat yoldaşım var, Heç belə Rusdan gəlib geri qayıdacaq uşaqları qəbul etməyən qadınlar var. Görürsünüz, gəlib Azərbaycanlı həyat yoldaşınızdan, birinci həyat yoldaşınızdan olan uşaqları axtarır. Niyə ayrılmışsınız həyat yoldaşınızdan? Xoşqədən xanım, demək olar hər şey. Mən ATV-dən, ATV-dən, Aynes-dən axtarıram. Siz məni tanımalısınız. Mən neyini, mən getim. Orada bir qız... O qədər gəlib gedir ki... Orada yadınıza gəlir. Sayınız birdir ki, deyim, maşallah. Bir qız sənədləri gizlənmişdi, siz dediniz ki, 40 yaşı var, ərə gedmək istəyir, filan. Dav elədiniz ondan, mənə dediniz, otur sən Aynes-də. Otur, mən oturdum. Yadımdan çıxıb, görmürsən, hamı davə eləyir. Zavurda, zavurda. Neysə, indi başlayın, görək, harada axtarırsan. O vaxtdan axtarıram da elə, ondan qabaq da axtarmışam. Sonra gördüm, alınmır, gəlmişsin yanıda. Haradadır, bəs bu evləndiyin, ailə qurduğun qadını bilmirsən? O, daladızlıqla məşğul idi, cəmaatdən qızıl alırdı, zad elirdi, hara aparıb, bilməm, cəmaat... Yaxşı, bəs indi tutaq ki, o işlərlə məşğuldur, bəs bu üç uşağı niyə qoyub onun yanında getdi? Sonra da onu verirlər məhkəməyə, sonra... Aydındır da, bütün bu hadisələr başına gələn bir qadının yanında üç uşağını niyə qoydun? Deyim, demeyim. Niyə qoydun? Deyirəm də. Bir cümlə ilə deyil, mənə məhkəmə nə? Yox, o başqası ilə də gəzirdi də. Ay qardaş, mən də sizə sual verirəm ki, belə bir qadının yanında, siz dediyiniz kimi, o söz mənim deyil, sizin sözünüzdür. Belə bir qadının yanında üç uşağı necə etibar elədin? Həmin o arvat üçün məhkəmə oldu, dələdüzdür kimi. Odur, məhkəmədə durur, dedir ki, bəxtiyarın yox, bu adamındır uşağı. Dedir ki, uşağın üçün o kişidəndir. Hə, o belə dedi, mən də küstün getdim. Məhkəmədən durdum, pramı getdim, evə çıxdım. İndi neçə il sonra dərk eləmişsiniz ki, axtarmaq lazımdır? Mən sizə deyirəm, Aynes-də, ATV-də... 2011-12-dən əgər mənə gəlmişsənsə, yəni ona qədər axtarmadın, ondan sonra axtardın, hə? Yox, ona qədər qorxurdum da, mənə deyil, sən tutturacaq, mənə aliment istəmişdi. Əbifəz Eçivəyin amnistiyaya düşmüşdür. Nədir həyat yoldaşınızın adın deyin? Məmmədova Zemfira Fərman qızı. Deməli, ondan olan üç uşağını axtarır. Gülnarə... Gülnar, Günay, İxtiyar. Gülnar, Günay, İxtiyar. Zemfiradan olan uşaqları Lənkəran hansı kəndidir, hansı bölgəsidir? Kirov küçəsində, şəhərdən. Şəhərdə yaşayır. Kirov küçəsində. Maşallah, Lənkərandan iki axtarışımız var. Başqa kimimiz var axtarışda? Buyurun, mikrofonu götürün. Xoş gördük, xoş gəldim xanım, mən anamı axtarıram. Necə? Xoş gördük, mən anamı axtarıram. Ananızı axtarırsınız, ananızın adı? Anamın adını bilmirəm, mən balaca olandan anam ölübdür. 20 yaşımda mən bir şəkil tapdım. Atam mənə deyirdi ki, bibindir, amma mən bibimin cavanlığın şəkilini də görmüşəm. Yəni, öləndə də 2006-cı il idi, görmüşəm, o bibim deyil. Sonra bir də sorsanda mənə dedilər ki, sənin ananı atan 2 yaşın olanda öldürüb. Bir dəqiq, yan, qızım, sən əzbərləmsən sanki nə isə. Dəqiq ananı axtarırsan. Bəli.
Yalan demirsən? Yox. Atanın adı nədir? İndi ögey atamın. Natiq. Natiq. Sən indi ögey ananın yanında yaşayırsan? Bəli. Adı nədir? Güllər. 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 Doğma atan anandan xəbərin yoxdur? Yox. Çünki məndən gizlədirlər. Mən kim gizlədir səndən? Atalığımla, analığım. Mən deyəndə deyirlər, dəl olmuşsan. Hətta məni bir dəfə dəlxanaya qoydular. Mən onların adını çəkəndə deyirlər, axtarma, dəl olmuşsan, səni dəlxanaya qoyacaq. Mən... Sonra necə oldu ki, oradan çıxdın xəstəxanadan? Atam gil çıxartdı, 5-6 gün. Doğma ata? Yox, öcü. Siz Gəncədən gəlmirsiniz də? Bəli. Şəkili var, istəsən şəkili. Deməli, ögü yaxşı, ögü ata, ögü ana. Onlar ögü ata ilə ögü ana, sən, sizin doğma ana atanızı hardan tanısın? Bilmirəm. Övratlığa götürüblər sizi. Yəqin ki, elədi, bilmirəm. Başqa uşaq var o ailədə sizdən başqa? Hə, bir qız, bir oğlan. Bir qız, bir oğlan. Yəni, sizdən sonra uşaq olur. Yox, məndən sonra deyil. Məndən 10 il qabaqdır. Biri 8 il qabaqdır. Uşaq o zaman götürürlər ki, 99% uşaq o zaman götürür ki, övladı olmur, gedir uşaq götürür. Sizdən də öncə bunların uşaq olubsa, deməli, onda sizi niyə götürübdür? Bilmirəm, nə səqin məqsəd var, bilmirəm. İndi münasibəti necə dögü ata-ana? Mənim yaxşıdır münasibətim, amma mən həqiqətlər bilmək istəyirəm, mənim haqqımdır. Yaxşıdır münasibətim və sənin xəstəxanaya qoyublar. Özün deyirsən ki, mənim heç bir xəstəliyim olmaya, məni xəstəxanaya qoyublar. Hətta mənim dəlilik kağızımda yazılıb ki, dəlilik kağızım var, yaddaşı zəifdir, amma mənim yaddaşımda elə bir problem yoxdur, amma şəkilini çəkmişəm. Ruhiyyə məsələsində artıq təcrübəmiz var, narahat olun, ekspertizaya göndərəcək, məlum olacaqdır, ruhiyyə məsələsində var. Yəni ki, bilmirəm, məndən həqiqətlər danırlar. Mən xahiş edirəm ki, Sevil oldu da adı. Sevinc. Sevincin ögü ata-anası efirə bağlansın. Yadıma Səbinə düşdü bir anlıq. Yəni, Səbinə. İllər öncə ata gətirir Ukraynadan Fərruh Məlif. Ananı və iki uşağı. Və sonra da ana dəli adı ilə, üzr istəyirəm ifadəmə görə, yəni psixoloji problemləri deməyəcəm, onların təbirincə deyəcəm. Dəli adı ilə Ukraynaya göndərilir. Bir yaş yarımlı uşaqdan xəbər yoxdur. Səbinəyə baxırlar, 6 ay sonra da gedir özü bir ailə qurur və sonra Səbinə küçələrdə qalır. Gəl Səbinənin sujetini izləyək. Mən Quliyeva Səbinə Rəhim qızı, anamı, qardaşımı axtarıram. Atam əskərlikdə olanda anamla tanış olubdu. Atam əskərlikdən gələndə anamı gətiribdi. Belə toyları olub. Coranboy rayonunun Dəlmə Məhdi qəsəbəsində anadan olmuşam. Məndən 2 yaş balaca qardaşım var. Nənəmin uşağı çox idi, əmilərim, bibilərim. Külfət içinə gəldi də. Anamı dolandırmadılar, yola vermədilər. Mənim 3 yaşım olanda nənəm anamı İmamzadiyə aparıbdı, dinindən döndərmək istəyib. Anam da deyibdi ki, mən dinimdən dönmərəm. İmamzadadan gələndən sonra anam başına hava gəlir. Anamın anası, atası gəldi, gəldilər anamı apardılar. Anam məni vermək istəmirdi. Küçəni asfalta çıxana qədər övladlarından ötürü dalına baxdı, ağladı. Öz anam çox mehriban idi, çox yaxşı idi. Həməşə anamın həsrətini çəkmişəm. Anan yerinə heç kəs verməz. Anam gedəndə qardaşım yaş yarımında idi. Məndən 2 yaş balacaydı qardaşım. Onu Gəncədə uşaq evinə verdilər. Mənim 6 yaşım var idi. 6 yaşım olanda atam ailə həyatı qurdu. Mən nənəm saxladı. 5-ci sinifdə oxuyana qədər nənəm saxladı. Sonra bir gün atam bizə gəldi. Gəldi mənə apardı nənəm gildən. Atamla, analığımla, qardaşlarımla bir yerdə qaldıq.
Öcək anam həməsə deyirdi ki, oğlanlarına deyirdi ki, ona yaxın getməyin. O siz... Mən məktəbdə oxuyanda tez-tez məktub yazardı. Anam pasılka yollayardı, məktub yazardı. Məktəbdə bir müəllimimiz var idi, Maria müəllim. O həmişə mənə köməkliyə eləyərdi, mən rus dilində bilmirdim. Mən də onun köməkliyi ilə anama məktub yazıb yollayırdım. Bir nəfər var idi, Şahvələd idi adı. Gəldi, getdi, anamdan xəbər gətirmişdi. Dedi ki, məni anan yollayıbdı. Mən ona söz vermişəm ki, səni qızından görüşdürəcəm. Sonra bilmədim, atamla nə danışdılar, o da gəlmədi. Atam tez-tez Rusiyaya gedib gələrdi. Eşdiyimə görə atam anamın yanına gedibdi. Bilmirəm, nə deyibdi. Bəlkə də deyibdi ki, qızın yoxdur, ölübdü. Sonra məktublar kəsildi. Həməşə deyirdim ki, mən də anamı görmək istəyirəm. Atam heç nə demirdi. Yıxılıb özündən gedirdi. Analığım da qışqırıb qonşuları başına yığırdı ki, anan yoxdur, atan da öləcək. Lap yetim qalasın. Uşaq anadan yetim qalar, atadan yox. Oxudum məktəbi qutardım, ailə həyatı qurdum. Anamın əli ilə gəlin köçmək istədim. Anam yox idi. Səbinə xanım. Bəli. Dəqiq qardaşınızı uşaq evinə qoyublar. Mən direkt suallara keçirəm. Çünki danışmışdınız, analı, atanızın başınıza gətirdiyi müsibətlər aydındır. Dəqiq. O vaxtı mən uşaq idim, Xoşqədəm xanım. Neçə yaşınız var idi onda? Mikrofonu yaxın tutun. 3 yaşım var idi, uşaq idim. Xatırlayırsınız onu? Yox, xatırlamıram. Qonşuların dediyini deyirəm. Bəlkə qonşular bilərəkdən. Çünki biz çox, məsələn, keçən gün Türkiyədə bir çəkiliş elədim. 30 illik rəfiqəsi, ən yaxın rəfiqəsi. Övladlığa uşaq götürdüyün məsələsini uşağı o deyir. Qadın, rəfiqəsi ilə arasında söz söhbət yaranır. Borç məsələsi, pul söhbəti və sonra da uşağa zəng edir, deyir, sənin xəbərin var, o sənin doğma anan deyil. Yəni, biz belə pislikləri eləməyi də bacarırıq. Onun üçün deyirəm ki, bəlkə qonşular sizə yalan deyib. Bəlkə atanla, bacılarınla, bibinlə, qardaşınla aranı vurmaq istəyib. Axı, biz yaxşılıqdan daha çox pisliyi bacarırıq, çox təəssüf ki. Mənim qardaşım. Mikrofon. Yaxın tutun zəhmət olunuz. Eşdiyimə görə uşaq evinə veriblər. Uşaq evinə veriblər. Heç nə vaxtsa böyüdükdən sonra atanızdan soruşdunuzmu ki, mənim qardaşım hanım? Hə, bibilərim hərdən öz aralarında danışırdılar. Nə danışırdılar? Ki, yaş yarımında uşaq idi. Bir dəqiq başa düşmürdüm. Amma ki, söhbətlərindən bilirdim ki, mənim barəmdə, qardaşım barəsində belə danışırdılar. Rus dilini bilirsiniz? Azərbaycan dilində mükəmməl danışırsınız. Bə. O zaman niyə başa düşmürdünüz ki, nə danışırlar? Bilirsiniz, çox təəssüf edirəm ki, bəzən səmimiyyət çox aşağıda qalır. Baxın, Azərbaycan dilində Səbinə xanım mükəmməl bilir. Mən inanmıram ki, Səbinə xanım onlar danışdığını başa düşməsin. Şəxsən mən inanmıram. Niyə başa düşməyəsiniz ki? Qardaşınızdan danışırdı və siz bugün o qardaşı axtarış üçün gəlmişsiniz. Əla, möhtəşəm, təşəkkür edirəm sizə. Çox sağ olun. Çıxıb ananızı axtarırsınız, qardaşınızı axtarırsınız. Bu sizin haqqınızdır, bilməlisiniz. Və atanız bu haqda sizə məlumat verməlidir. Amma siz bura qədər gəlib çıxmışsınız, amma başa düşmürsünüz. Düz deyil, bəlkə səhv deyirəm mən. Getdi, atanızla görüşdük. Gəlin Səbinə xanımın atasını dinləyək. ...69 mayan əsgərə getmişəm. Getdim əsgərdə, yaxşı xidmət elədim. Hələ rayona bilə qədər əsgərdə o vaxt oradan.
əlası serjant, əlası uzaq olmuşam. Gələnə yaxın da qızla tanış olmuşam, Nina ilə. Evə gəldim, qayıtdım bir də, evləndim orada. Gəldik evimizə, atan qanım yaxşı toy elədilər. Hər şey normaldir. Gəldim, Səbiş oldu, qızım oldu. Səbişin təxminən 2 yaşı var idi. Yoldaşım ikinci uşağı hamilə idi. Gecənin birində evimiz arışdı, yandı. Həmən uşağı yoldaşı bitirdi. Həmən hadisədən sonra bitirdi. Ondan sonra mən bir gün işdən gələndə dedilər ki, yadılar ki var, dedi ki, ay rəhmə, bala, mənlə dost idi, o aqsaqqal şeydi. Dedi, niyə nə çör-çöp yiyorlar? Mən başıma qarımını çörtdü. Sonra apardıq gəncə, psixiatrist qibarınca parkın başında, oraq apardıq yolda dedi, xəstədir. Xəstədir, bu da ağırlaşdı. Ağırlaşdan götürdüm, bunu apardım Moskvaya. Sonra da dedilər ki, apar yaşadığı yerdə Çerniqovsk Qabdinyan balinisa var, böyük psixiatrist balinisadır. Apar orada, o yaxşı balinisadır. Nəsə apardım, elə kafiriz burada yaxın idi. Balinisaya, yox, getdim evlərinə, bağışsız da gətirdik, gətdik balinisaya bunu. Baxdılar, nazirlədilər, bilmirəm, bir il çəkdi, çəkmədi, amma yanına gedib gəlirəm. Çətin vəziyyət idi, çox. O vaxt zavod kollektivi də xətirimi istəyirdi, çox kömək elədilər mənə. Üçüncü də getdim, sağalmış, götürdüm, gəldim. Götürdüm, gəldim, əməli baş tam sağalmışdı. Sonra bu qaldı, üçüncü uşağa bu hamilə oldu. Əbasiyyət banisəsində, Gəncədə. Uşaq dünyaya gəldi, sağlam idi uşaq. Sonra bu yenə tutdu xəstəlik. Tutdu, mən bunu yenə apardım balinisiyaya, qoydum, gəldim uşağın dalınla. Gəldim uşağın dalınla, uşaq sağlam idi. Sestralar da deyirdilər ki, burada da qadınlar süd verirlər, əmizdirlər uşağı. Baxırlar. Nəsə, mən də onlara hörmət edirdim ki, uşaq qalındı, getməsin də yaşasın. Sonra bir müddət bir də qayıtdım, getdim. Da balinisiyə Çerniqova qayıtdı ki, yəni dedilər ki, uşağın vəziyyəti yaxşıdır. Uşağın vəziyyəti yaxşıdır, həmən gecədə qaldım, səhərə yaxın uşaq rəhmətə getdi. Məni çağırdı, dedilər, bir nə versən, apar deyil, mən hara aparım bunu. Biz onda da heç bura gəlib getmirdim hər saat işdən. 30 marta verdim sestralara, götürdülər orada onu dəfnədilər. Sonra gəldim evə. Səbiş də qaldı, anam gildi burada, həmən bu evdə. Bura qədər doğru danışır atan. Bura qədər. Mikrofon. Zəhmət olmasa mikrofonu yaxın tutun. Əli, yardım et xanıma. Mikrofonu bazım, yaxın tut, biraz qoy səs kesin. Atam mən indiyə qədər qardaşımla heç nə deməyibdir. Nə qardaşımla, nə anamla, onlar barəsində heç nə bilmirdi. Yalan deyir, deyirəm, sual verirəm ki, atanız yalan danışır mı? Atanız deyir ki, qardaşımızın xəstəxanada... Yəni, evin yandığını, qardaşımın öldüyünü bilmirdim. Evin yandığını, deməli, ananızın, anan hamilə olur. Ev yanandan sonra ana... Yəni, o psixoloji durumunda... Mən ona inanıram, xəstələnə bilər. Bəli. Anadır, ana uşağını itirəndə hər hala düşə bilər. Siz deyirsiniz ki, qardaşınız ölməyib. Bəs ölməyibsə haradadır? Danışın, xanım. Eşdiyimə görə uşaq evinə veriblər. Elə eşdim, qonşuların dediyinə görə. Qardaşınız uşaq evinə verilməyib. Uşaq evində elə adda bir şəxs olmayıbdır. Bibilərinlə necədir münasibətin? Ümumiyyətlə, aili ilə münasibətin necədir? Yaxşı deyil. Niyə? Bilmirəm, istəmirlər məni. Səbəb? Səbəbsiz nəsə olar? Yox, təbii ki, olmaz. Xanım nəyəsə, biraz psixoloji durumunda biraz nəyəsə, mən üzr istəyirəm sizdən, amma çünki diyaloglarda qırıqlıq gedir, davamlıq yoxdur. Mən onu nə ilə əlaqələndirirəm, deyirəm, bəlkə kameralardan çəkinir, çünki adətən ilk dəfədir, biz özümüz belə... Yox, mən hesab etmirəm. Xanımın özündə indi həkimlər daha yaxşı bilər. Xanımda kənardan baxdığı depresiv bir hal var.
Amma mən səhərdən bayaqdan fikir verirəm bu davranışa. Bir Jelal Kazimi Döyüşənin nömrə bir transplantoloğu. Alqışlayaq. Kişinin də danışığına sanki ailə daxili bir münaqişə var və ailədə ailə üzvlərinin biri-birindən demək olar ki, xəbəri yoxdur. Səbinə xanım. Deməli, bir dənə fakt demişdin ki, bibim satıb. Mikrofon. Əli, yardım et ona. Xeyr, siz mikrofonu verin, Əli tutacaq. Siz tutmayın. Mən sizə sual verəndə, deməli, demişdiniz ki, uşaq satılıb, düzdür? Satılıb demədim. Dedim ki, bibim yerini bilir. Bibiniz yerini bilir uşağa. O zaman bibi studiyaya gəlsin. Buyurun studiyaya. Səbinənin bibisi illər öncə uşaq evinə qoyulduğu deyilən yaş yarımlıq adı var idi uşağın? Rüstəm. Rüstəm. Uşağın adı var idi bibi. Ay bibi. Mikrofon. Uşaq yaş yarımlıq olmayıq qızım. Onu xəstəxanadan darışlaya bilərsiniz. Üç ayı olardı, olmazdı. Ona həkimlər icazə vermədi ki, əmizdirməyə. Çünki o ruhi xəstə idi. Uşaq. Yo, ana. Ana, hə. Ana ruhi xəstə olubdur. Ananın bizim ən günahımız o olub ki, biz bu uşağa xəbər verməmiş ana rəhmətə getməyini. Amma yoldaşı bilirdi, yoldaşına deymişdi. Mən deymişdim. Səbinənin anasının öldüyünü? Hə. Harada ölübdü? Maştağada o gəlirdi Rusiyyətdən, malicədən. Malicədən gələndə o bizə məktub gəldi, mamam onun yanına gəldi. Görüşdülər, sonra bir neçə ay sonra məktub gəldi. Yaxşı, Dürdanəni aparıb Maştağaya qoymuşdular. Dürdanə mənəm. Şey, nədir? Nina. Səbinənin anasını. Səbdən gələndə yolda xəstəliyi tutub. Ay, xanım, yolda xəstəliyi tutub, Ukrayna vətəndaşını gətirib yerləşdiriblər Maştağada və orada da ay Dürdanə xanım, qadın ölür və... Siz də gedib ona sahib çıxıb gətirib bastırmırsınız, bu o uşaqların anasıydı. Bizə icazə vermədilər. Niyə? Niyə icazə vermədi? O uşaqlar onun... Biz İmamzadiyə bastırdıq, onda da kənd zadı yox idi. Onun xaşpərəst olduğuna görə icazə vermədilər. Bu bəhanədir. Yox, bəhanədir yox, xanım. Yaxşı, qardaşınız necə bilirdimi ki, o Maştağada dünyasını deyir? O onu bilmirdi, mamamla mən bilirdim. Siz qardaşınızdan da gizləmişsiniz. Yox, qardaşımın evi... Başdan ayağa bir... Yox, ailə başdan ayağa qapalıdır bir-birinə. Hərə bir tərəfdə iş görür. Heç bir-birinə də xəbər verir. Bu qızı başa düşdük, buna demir. Bu deyin ki, qəlbi harada bastırılır, o deyim. Harada dəfn eləyiblər orası şeydə? Xəstəxanada özləri dəfn eləyiblər. Yeri də bilmirsiniz, siz deyəcək, görsünüz. Yox. İndi gedək xəstəxanadan araşdırıq, elə bir adam ölməyib burada. Bu boyda milyonların qarşısında səmi olun. Yox, bir şey var. Səmi olun, biraz düz danışın, bizi də dərə təpiyə salmayın. Üzr istəyirəm. Dərə təpiyə. Ata da danışdı. Hələ ata danışacaq. Hələ yox, bircə kəlmə orada gördüm ki, bizim adətimiz var. O Məştəqədən danışma. O arvat Rusuydu, deyək ki, İmamzadada bastırmadınız. Bəs sizin xəstəxanada ölən uşağı necə xəstəxanada qoyub? Bu... Mən özüm Gəncədə doğulub böyümüşəm. Bilirəm, mənim anam özü də Gəncə qızı. Mən xəcələ çəkdim. Xanım, bir daha sizə... Hər halda nəfəsi var. Ay, xoş gədim xanım. Dünyaya gəlmiş bir uşağı. Necə qoydunuz orada? Tip bacısına. Küfrə xanım, Xəzər xəbərə ayrılır. Xəzər xəbərdən sonra bu maraqlı araşdırmanın sonucunu biləcəksiniz. Şölənin sevgilisi tapıldı mı? İblis bir şeytan hayatıma girdi. Şok etiraflar. Az sonra sen aktarırım da. Dürdanə xanım necə oldu? Dürdanə xanım hani gəl? Hə, Kübra xanım sözüz yarım çıx qalmışdı. Yəni ata deyir ki, uşaq öldü. Tibb bacısına pul verdim, bastırdılar. Doğmaca uşağını. Doğma evladını, özü də oğlunu. Bəli. Elə bir şeyə mən inanmıram. Mən bilmirəm bu qızım nə qədər haqlıdır, haqlı deyil.
Elə qızın özündə problem var deyəsən elə genetikdir anasından belə hadisə sonra. Ata deyir, mən onu apardım doğulduğu yerə, orada malicə elətdirdim. Amma bacısı deyir ki, Məşdağada. Heç düzgün gəlmir. Gəlin hələ... Hələ atıya qulaq asaq. Atanı tam, bayaq dedim harada saxlayın. Amma bunu mən qabul eləyə bilmərəm. Gəncədə tibb bacısı ölən uşağı bastırmaz. Heç vaxt. Heç vaxt. Bu olmuyor. Davam edək. ...69 mayanda əsgəri etmişəm. Getdim əsgərdə, yaxşı xidmət elədim. Hələ rayona, Blagadarovs gəldi o vaxt oradan. Əlası serjant, əlası uzaq olmuşam. Bəl əmizdirlər uşağı. Baxırlar. Nəsə, mən də elə ola hörmət elədim ki, uşaq qalındır, getməsin də yaşasın. Sonra bir müddət bir də qayıtdım, getdim. Da Balinisi, Çernikova. Qayıtdıb gəlin, dedilər ki, uşağın vəziyyəti yaxşıdır. Uşağın vəziyyəti yaxşıdır. Həmən gecədə qaldım, səhərə yaxın uşaq rəhmətə getdi. Mən çağırdı, dedilər, bir nə versən, apar deyim, mən hara aparım bunu. Biz onda da heç bura gəlib getmirdim hər saat işdən. 30 manata verdim sestralara, götürdülər orada onu dəfnədilər. Sonra gəldim evə. Səbişdə qarırdı anam gildi burada, həmən bu evdə. Qarırdı burada, balacaydı. Üç dəfə də alalar getdim xəstəxaniyaya. Ağırında doktoruma dedi ki, dedi, bir sənin dedi, buna həyatda, dedi, buna yaşamaq olmaz da. Bu pastayana, padına bülbülün ayda, bizim nəzarətimiz altında olmalıdır. Yani, gələ də bilərsən, gəlməyə də bilərsən. Sonra bir dəfə də getdim, gördüm ki, heç nə tanımır. Elə belə baş aşağı xəstələrindən gəzir. Ya ki, mən tanıyırlar, da icazə verirlər sərgirməyə də. Sonra dedi ki, xaric edib də gəlmə. Doktor dedi, gəlmə dedi. Gəlsən, dedi, özümdə stres keçirsən. Buna da ziyandı. Nəsə, mən aradan bir öz maşınımla, avir məqsədindən getdim, da Qomelə, Belarusiya. Qaydanda qonşumla gedim, dedim, ay Musa, rəhmətli Musa, dedim ki, ürəyimsə gedim görüm, oran görüm də yad edeyim. Gətdim kətlərinə baxdım. Dədim kətlərinə, kət parçı köşmü 5-6 dənə ev qalmışdı. Dedim, bə, bunlar necə olurlar, hara getdilər? Dedi ki, Nina'nın qardaşı apardı, balaca qardaşı. Mən, pamayım, Slavik idadı onun. Leningradda yaşırdı, götürdü, apardı bağışını, orada xəstəxaniyə qoydu. Leningradda. Və də qonum qoşu söhbət elədi. Dedim, bə, dedi, kişilər əmədə getdi, arvat da. O, bir bacıları vardı, o xəstə, o da ruhu xəstə idi, o da gözükmüş, rəhmətdə gedib ölübdü. O qardaşı da yenə rəhmətə gedib. O ikisi də ruhu xəstəyə dolardı yenə. Dürdanə xanım, eşitdinizmi? Bunu danışan sizin qardaşınızdır. Deyir ki, mən Belarusdan geri qayıdarkən gəldim o kəndə. O kənddə dedilər ki, qardaşı Slavik onu aparıb Sankt-Peterburqa xəstəxanaya yerləşdirib. Siz də deyirsiniz ki, gəlib Məşdağada ölübdü. İndi hansınıza inanaq? Qardaşınıza yoxsa sizə? O malicə götürmüşdü arada, qadın alın. Malicə götürüb özünə gələndə gəlmişdi. Gələndə orada məktub gəldi mamama ki. Və bundan da qardaşınızın xəbəri yoxdur, sizin xəbəriniz var. Hə, mamamla mən bilirdik. Haa, görsünüz. İki, ailə məsələlərini kişi özü yox, onun anası o evlənmişdi, ikinci dəfə ailə qurmuşdu. Ailə quranda unudurlar, keçmişdi. Burada belə bir şey bayaq dediniz ki, o dinini dəyişməyə onu dəvət elədilər nə filan. Yəni, belə şeyləri indi çoxdan olmuş hadisədir, heç o vaxt eləmək olmazdı, bu gün də eləmək olmaz. O vaxtı da, o vaxtı ümumiyyətlə olmazdı, bu gün də heç olmaz. Heç olmaz. Mümkün deyil. O vaxtı biz İmamzadiyə gedirdik. Arxan, siz bilirsiniz o vaxtı nə qədər başqa millətlərlə evlənib, ailə qurub, kim necə istəyirdi, yaşayırdı, böyük sovetlər məkanıydı, orada hamı bir millət, vətən bir, bu şəkildə yəni tərbiyə edilirdi uşaqlar da, məktəblər də. Siz nə danışırsınız? Birinci evli ailə razı deyil. Mikrofon. Yəni, bu ailə razı deyilmiş də, siz onu etiraf edin ki, siz onu istəmirdiniz o qadını. Biz onu o qədər istəyirdik, o sakit bir insan olubdur. Biz 10 uşaq olmuşuq, 2 otaqlı öydə də böyümüşük. Heç vaxt onun xətrinə də dəyməmişik, evin əziz... Yaxşı, gəlin bir dəqiqə deyənin, mən oralara keçmirəmək. Mənə konkret deyin ki, uşaq haradadır?
Uşaq xəstəxanada ölmüşdü. Uşaq necə siz dəqiq o uşağın aldınız mı qucağınıza? Mamam aldı, mən məktəbə getdim. Siz məktəbə getdiniz? Hə, xəstəxanada idi. Mamama deyirlər, uşaq rəhmətə getdi. Mamam dedi, sən məktəbə get. Aha. Mən özüm içəri keçirəm, rahatlayaram. Mən də məktəbə. Sonra gəldim ki, uşağı dəfn ediblər. Uşağı harada dəfn edir? Uşağı bizim Dəli Məmməddə, dəmir yolunun qırağında uşaq qəbirstanlığı var idi. İndi oranı dağıdıblar, evzad tikiblər. Orda uşaq qabirstanı. Vah, vah, vah. Ay, xoş gəlir. İndi də gedib oraları qazacaq. Vah, vah, vah. Gedib qalmadı. Həmin ikinci bəncə açıqdır. Vah, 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 vah. Ora da sökülüb, ey. İkinci bəncə söhbətidir. Gedib orada evlər də var. Yəni, ora uşaq qabirstanı. Yəni, qabirstanlığı söküb o uşaq qabirstanı. Evlər paylanılıb. Onun üstünə evmi tikdilər. Hə, gedib baxadım. Ay, Dürdanə xanım, siz nə qədər istedadlı adamsınız. Bu boyda insanlar nə qədər belə inandırdınız? Gözəlinə xanım, yox qardan ağır, mən bu yaşımda mənə yaman danışsınlar, onun üstündən ev tiksinlər. Beş kəs oradan xoşbəxtlik tapa bilməz, rahatlıq tapa bilməz. Mən yalan deyirəm rayon icra hakimini, gəlməsin. Qardaşınız deyir ki, 30 manat verdim MSS-lərə, MSS-lərə həll elədi o məsələləri. Siz də deyirsiniz ki, anam apardı, dəfn elədi dəmir yolun yanında. O ikinci uşaq da elə oldu. Bu qədər yalanın. Hanım, ikinci uşaq hamilə ikən bətnində ölübdü, nə danışırsınız siz? Bax, elə, birinə elə basırdı. Bir dəqiqə, xanım, Dürdanə xanım, siz burada əyləşən insanları və xahiş edirəm. Yəni, ola bilər bunların çoxu bu araşdırmada yoxdurlar, qonaq kimi burada oturublar. Amma biz bunu araşdırırıq, siz nə danışırsınız? O ananın az yaşlı uşaq bətinində ölübdür, nə bastırmaq? Mamzadan adını çəkirsiniz. Qurban olum o ziyarətgaha. Mən uşaqlıqdan o ziyarətgaha gedirəm. Mənim qardaşım da Rus qızından evləndi. O vaxt tekstili kombinat var idi Gəncədə. Onlar ruslar gəlirdi, qatarlarla gətirirdilər, hamısı çalışırdı. Mənim anam da gəlinimizi apardı İmamzadıya, Azərbaycan müsəlman oldu. Çox gözəl də bir oğlan doğdu, qardaşım təhsil öldü. Biz o uşağı böyütdük. Bu günləri o rus qadını, gəlini biz atdıq, uşağı qaldıq, getdik, nəysə bu uzun söhbət. Biz o gəlinimizdən bugünə qədər də keçməmişik. Gəncə əhalisində bu yoxdur. Yox, ümumiyyətlə, Kübra xanım. Ən yaxşısı budur ki, bax, ən yaxşısı budur ki, bu Xoşqədəm xanımın quşları çoxdur. Könüllü quşları var. O qəbirstanlığı da sökərlər, o evlərin altından çıxardarlar. Ruhlar da bizi bağışlamaz. Yaxşısı budur, düzünü deyin. Bu qızı incitmişsiniz. Bax, bu sizdən incidiyinə görə... Ömür boyu çiyninizdə gedəcək, o dünyaya gedəcək. Siz onu incitmişsiniz. O gəlib Xoşqədəmə sığınır. O qızdan soruşur. O qız gəl deyir, mən Rusiyyətdə yaşamışam, sonra deyir, Dəli Məmməddə doğulmuşam. İki ildir mən ondan ayrılmışam. Mənim evladım da yoxdur, xanım. Ona qızım demişəm. Qıçalarını aparıb apres elətmişəm. Ay, xanım, nələrə gedirsiniz? Yox, mən bir dənə söz deyirəm. Yox, deyir, atıbsız, atmamışıq. Gəlin, o uşaq əgər sağdırsa, ya uşaq evinə verilib, ya kimisə ailəsinə satılıbsa, bilirsiniz niyə? Əgər satıblarsa, belə bir şey olarsa, o vicdan gizlətmək onda ola bilər. Yox, qadın hanım, nəyə? Uşaq evinə versəniz, bu saat onu itiraf eləyərsiniz. Deməli, kişi bilmir ki, həyat yoldaşı maşdağa dölübdür, ana ilə bacı həll edib məsələni. Ana ilə bacı həll edib. Kişi bilmir ki, uşağı harada dəfn olunub, bu biabırçılıqdır. Kişi deyir ki, mən 30 manat verdim, tibb bacısına dedim, həll elə. Bacı deyir ki, mənim anam deyir, aldı qucağına, götürdü uşağı, apardı. Harada bastırdı, sökülən yerdə, xanım. Bu yaxınlarda deyə neçə ilin söhbətidir. Bu Dərnəgül tərəfdə bir qəbirsanlıq söküldü yerində. Yol çəkildi. Bəli, yol çəkildi. Xatırlayırsınız da, orada necə köçürüldü o mənim. Köçürüldü, bəlamız köçürüldü. Bizdə belə şeylərə hörmətlə, izzətlə, adət ənənə ilə, lütfən, nə olsun ki uşaqdır? Uşaq qəbirsanlığını o şəkildə eləyərlər. Xanım, bəlkə siz məlumatsızsınız. Bəlkə dəyişiblər, bəlkə o qəbirləri köçürüblər harasa. Valla, mən dəyişməyində deyə bilmərəm. Mən ondan məktəbdə oxuyurdum. Gəldim mamamla, getdim xəstəxanıya. Yox, ya qəbirsanlıqdan danışırıq, ora keçmə. Qəbirsanlıq da, bax, Dəli Məmməddə sənət məktəbi var, onun yanını idi. Mamam onu gətirdi, o uşağın biri elə oldu. Amma biri o qardaşım dediyi kimi olur, ölübdü. Qardaşım dediyi kimi deyəndə ananın bətinində, belə deyək də, yəni o bastırmağa... O xəstəliyi tutdu, şey deyəm, mən saxlayamadıq. Onun xəstəliyi tutmuşdu, heç əmsirməyə icazə verilmədilər. Səbinə, o uşaq
qəbirsanlığı haqqında heç bir məlumatın var idi? Yoxdur. Əmisi oğlu danışıbdı bizə. O nə danışıb? İzləyək. Səbinə 5-ci, 6-cı sinifdə oxuyan vaxtı bizdən məktub gəldi. Xəstəxanadan. Bakıdan xəstəxanadan. Poçtalyon gətirdi, verdi. Aldı, oxudu, yazdılar ki, bəs sizin qohumunuz burada xəstəxanadadır. Mamam da heç demədi, nə qardaşıma dedi. Yəni, evci tək getdi yanına. Ancaq səbi şey aparmadı. Kim pis olar da, indi onusu da onun, biz o ananı istəyirini bilirdik, biz də onun yanırdıq. Yəni, təzdənən onun pis olmasın deyən, inciməsin deyən, narahat olmasın deyən, stres keçirtməsin deyən ona demədi. Mamam getdi yanına, mamam gedib gələndən sonra dedi, getdim, xəstəxanada bunu gördüm, budaqlaşdıq, bir-birimizə sarıldıq, belə də ağlaşdıq. Xəstəxanada söyləmişdilər ki, bu qatarla gəlibdir, indi uşağı üçün gəlibdir da, onun da uşağın övladın rəis deyibdir, yəni haradan da indi pul tapıbdır, yola salıblar, gəlibdir. Xəstəliyi orada tutub, şiddətlənibdir, anlaqsız olubdur. Anlaqsız olubdur, onu yəqin ki, təcil yanına, yəni opsiyon aparıb orada, insanlar kömək eləyibdə aparıb orada onu xəstəxanaya və ora yerləşdiriblər. Aradan bir müddət keçəndən sonra, səhv eləmirəmsə, yenə məktub gəldi ki, sizin qohumunuz rəhmətə gedibdir. Mamam da bilmirəm, məktub mu yazdı, yoxsa telefonla mı getdi, preqovorla mı danışdı. Kim, yəni o xaçpərəstdir də, bizdə də İmamzadəyə parbaşdı, o vaxt burada kənd qəbristanlığı yox idi. Amma yəni, icazə verməzdər onu müsəlman qəbristanlığında bastırmağa. Yəni orada kimsəsiz kimi bastırır dəfn olundu. Rəzalətdir. Gəncədə Ftoroças hamısı xristiyanların əlində idi. Orada çox böyük bir qəbirsanlıq var idi. Laqeyd qalıblar da. Yəni... Laqeyd deməyək. Burada böyük bir sir var, Kübra xanım. Hə, ola bilər. Birinci ananın əlindən uşağı alıb, əlbəttə ki, o cür depressiya yaşamış bir ananın əlindən uşaq alınanda o ana dəli dolar, intihar edər. Bax, bax, o Ülviyə var orada. Qalx ayağa qızım. Neçə gündür Ülviyənin deməli işinin arxasınca bütün icraçılar, bütün Gədəbəy rayonu polis itçiləri, mən öncə salamlayıram onları, çox təşəkkür edirəm. Bir yaş, neçə aylıqdır? Bir yaş, 9 aylıq uşağı ata alıb gizlədirlər qadından. Belə şey olar, Tahir müəllim, belə bir abırçılıq olar. Olmaz. Adam oğurluğu deyil bu. Bəli. Bu adam oğurluğu deyil. Mən başa düşə bilmirəm. Ata deyir ki, mən uşağımın yerini bilmirəm. Necə yəni sən uşağının yerini bilmirsən? Sən deməli uşağının yerini bilmirsən, sonra da axtarışa verilməlidir, deməli sənin uşağın oğurlanıbdır. Xanım, necə yəni? Mikrofon verin ora, mikrofon verin. Ay xanım, mən sizə sual verirəm, Tahir müəllim. Atada uşaq, az yaşlı uşaq anada birinci növbədə olmalıdır. İkinci ata anada olmalıdır. Bu uşağı bacı, nənə, dayı, əmi, bibi gizlədə bilərsə... Hələ o deyir ki, mən bilmirəm. Ata deyir ki, uşağın harada olmasını bilmirəm. Ana da deyir ki, uşağım itib, oğurlanıb, yoxdur. Onda polis bunu araşdırmalıdır, tapmalıdır ki, uşaq haradadır. Sabah polisdə də bu yalan məlumat verməyə görə məsuliyyəti var. Atanın ki, deyir, uşağı bilmirəm haradadır. Tapsalar ki, ata gizlədir, atanın məsuliyyəti yaradır. Yox, bu qadın sabahları gedib dəli də ola bilər, depresiyada düşə bilər, hər yola əl ata bilər. Atasını tutub aparıblar, Gədəbəydən icraçılar tutub aparıblar. İndi batısı gildədir, getmişik qapıya, söhür, bir abur eləyib, vermir, uşaq qonşuda gedər. Xanım, polis gedib düşüb qapıya. Xanım, Azərbaycan, mən başa düşə bilmirəm, dərəbəylikdir. Polisə müraciət edir. Baxmırlar da, 100 gündə çağırmışlar. Ay xanım, siz nə danışırsınız? Polis necə yəni gedibdir o icraçılar, onu gətirib? Gizlədirlər, uşağı gizlədirlər. Xanım, bu adam oğurluğu deyə, əgər o kişi gizlədirsə, bacı, başqası gizlədirsə, bu adam oğurluğu. Onlar cinayətə məsul rəsmi müraciət olunmalıdır. Hüquq mühafizə orqanlara rəsmi müraciət olmalıdır. Şəkli verilməlidir, uşaq axtarışa verilməlidir. Kimdən çıxsa bu məsuliyyət daşıyır. Siz bütün şəkilləri gətirin, biz onların kimlərdən şübhələnirsinizsə şəkillərini gətirin. Verək efirə, uşağı tapaq. Əgər onu tapmaq bu qədər çətindir. Xoş edək, qızım. Bax, indi bir uşağın talihi həll olunur burada.
Amma o ataya demək istəyirəm, onun o bibilərinə demək istəyirəm ki, bayaqları qəbirsanlıq söküldü, üstə ev tikildi. İndi artıq sosial şəbəkədə bu uşağın şəkli gedir. Bu uşağı gizlətsəz də, neynəsəz də, böyüyəndə biləcək ki, siz onun anasına da zülm eləmişsiniz. Çünki bu arxivdə qalacaq. Sizin bu uşağı gizlətməyə heç bir lüzum yoxdur. Ayrılmışsınız, ata ana ayrılıb. Uşağı niyə oğuruyorsunuz? Niyə bu uşaqlar? Niyə bu uşaqlar? Niyə bu uşaqlardan istifadə edirsiniz? Ay, o uşağın bibisi. Əşi, qaxıl otur evində də. Sənə nə var? Var, yetər də. Sən əziyyət çəkmişsən. 9 ay qarnında onu saxlayıb doğmuşsan bəyəm. Sən indi onu gizlədirsən. Ayıb deyir sənin üçün. Ayıb deyir, ayıb. O amadır, onun mahı bir gün səni tutacaq, özdə pis tutacaq. Yetər ya. Yox, indi evləri kimlər dağıdır? Qoy, heç kimsə məndən inciməsin. Hə. Bəli, gəlinlərdə də günah ola bilər. Amma bugün ailə, boşanmaların böyük əksəriyyəti qaynanalar, baldızlar. Baldızlar. Vəssalam. Bunlar ya. Da gəlib ay bala sən ya. Özünə almısan o gəlini. Özünə gətirmisən. Buraxın bu yer arvad yaşasın. Qoy yaşasın da nə istəyirsən? Dediniz ki, Kübra xanım, tarixdə utanacaqlar. Ay bibi, utanırsınız? Bax bir də qızı uşağa baxıb utanırsınız mı? Üzr istəyirəm. Düz deyirsən. Həmişə tarix bu deyə budur gözümüzün qabağında. Tarix bu deyə sizinlə olsun. Bax səbəbi nə idi? Böyütmüşük, toyunu eləmişik. 2 il bundan qabaq mənim qarşımda. Niyə gizlətmisiniz? Bu ailədə nə ağ bir çəkiyə yerləşmişik? Heç nə gizlətməmişik. Ay ana. Siz bu ailəni heç nə gizlətməmişik. Dirijor olmusunuz, ya dirijorum. Dirijor olmuşam. Atanın arvadının icazə verir. Toyunu da eləmişik, cəzini də verir. Toy bir dəqiqə dayan. Yetər artıq bu məişət belə deyək. Məsələlərini salırsınız ortaya. Toy eləmək, ona ana sevgisini verdi mi? Verdi mi sənə toy eləmək? Siz öz balanızın bağrına basanda, qızım deyəndə, o öz anasını istəyəndə verdiniz mi o sevgini? Verdiniz mi o sevgini, Dürdanə xanım? Mənim balam yoxdur, bala demişdim. Ata qadından uşağı aldı. Necə kəliyin başına gətirmişdilər. Aldı uşağı. Qadını yola saldı. Niyə evləndi? Niyə o uşaqlara baxmadı? Əgər o uşağı almışdısa əlindən, baxardı da, analıq edərdi, atalıq edərdi. Ay, deyirəm, əsəbləşməyəcəm, yenə əsəbləşməyəcəm. Anasını inanın, mamam biletlətən aldı, qapıya gətirdi. Hay can. Atadan niyə gizlətmisiniz? Uşaqdan niyə gizlətmişsiniz? İnsanlardan niyə gizlətmişsiniz? Nə idi məqsədiniz? Uşaq demədik ki, anasını rəhmət edir. Ay balam, bax, Dürdanə xanım, deyirsiniz ki, istəmədik səbəbinə bilsin uşaq. Atası da uşağıdır bilməsin. Yox, atası bildim, niyə bilmədi? Atası bildi. Və, və növbəti bir şok gəlsin sizə. Biz qulaq asırıq buradan. Növbəti bir şok gəlir onlara. Elə mi? Hə, buyurun. Bütün dediklərinizə, mən necə o xanıma sual verdim ki, qızının danışdığı nağıla inanırsan mı? İndi siz bütün danışdıqlarınızda səmimisiniz mi? Ondan soruş gör, oğlum kim niyə atıb? Bu uşağı satmısınız, satmamışsınız? Satmamışıq, yalan. Vermisiniz, vermemisiniz? Heç var, heç var. İndi xəttə bir nəfər var, hazır olun. Amma mən istəyirəm ki, bizim dəyərlimiz Cahit Şahbazlı dəvət edək studiyaya, olsun, gəlibdir. Olsun, olsun qadınam, olsun. Xoş gəldiniz. Keçən həftə yox idi burada, amma indi bizimlə birlikdədir. Xoş gəldiniz Cahit bəy. Şahin xəttədirsə, o yoxdursa mən sponsorlar haqqında məlumatı deyim. Dərhal, hə, bəli. Baş sponsorumuz Medeira Hospitalıdır. Qeyd edirəm ki, sabah Medeira Hospitalının 2 doktoru bizim studiyamızda olacaqdır. Deməli, neyrocərrah Əli Osman Qədimbəyli, o cümlədən qulaq-burun-boğaz doktoru Tural Hacı Mirzəyev sabah studiyamızda olacaq. Qulağında, burnunda, boğazında problemi olanlar o cümlədən deməli, Əli Osman Qədimbəylinin yanına gəlmək istəyənlər sabahları studiyamıza gələ bilərlər. İkinci hissədə Şahin. Və qeyd edeyim ki, Medeira Hospitalında Profesor Ömer Arikan tərəfindən bütün qarın boşluğu orqanlarının qida borusu, süd vəzisi, qalxana bəzər və s. xəstəliklərin cərrahi müalicəsi Medeira Hospitalında həyata keçirilir. Digər bir sponsorumuz Merinos Mebeldir. İndi Merinos Mebeldə yataq, qonaq və divan dəsti üçü bir arada cəmi 3950 manatdır. Merinos Mebel yataq dəsti alana qonaq dəsti hədiyə edilir. İstədiyiniz yataq dəsti ilə birgə hədiyə edilən qonaq dəstləri arasından seçim etmək deməli, imkanı yaradır. 1+1 kampaniyasına indi yeni sezon mebellərdə daxildir. Babək Prospekt 64-də Xırdalan Şəhər Riyad Ticarət Mərkəzində Merinos Mebeli yerləşir. Səhər saat 10-dan axşam deməli, 8-ə qədər işləyirlər, biləsiniz. Narınçıq Psixologiya Mərkəzidir digər bir sponsorumuz. Qeyd edirəm ki, Narınçıq Psixologiya Mərkəzi 27-28 sentyabr tarixlərində İmişli rayon şöbəsində ödənişsiz aksiya həyata keçirəcəklər. Məlumat üçün mən əlaqə nömrə
nömrəsi xatırladıram 077-225-1501 və qeyd edirəm ki, bundan əlavə Narınçıq Psixologiya Mərkəzinin 8 region üzrə şöbələri fəaliyyət göstərir. Gəncə, Mingəçevir, Sabirabad, İmişli, Quba, Şəki, Masallı, Qəbələ və Bərdədə. Deməli, digər bir sponsorumuz bizim Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Qeyd edirəm ki, Azərbaycanın və ümumiyyətlə regionun ən böyük Sonsuzluq Mərkəzinə rəhbərliyi Aytən Səfərova edir və nəticələr mükəmməldir, əziz tamaşaçılar. 20 il, 25 il, 17 il, 15 ildən sonra ümumiyyətlə sonsuzluğun müalicəsində 99%, bunun altını Xoşqədəm Hidayət qızı cızaraq söylüyor, 99% nəticə var. Ona görə də övlad həsrətində olan valideynlər, ölkənin və regionun ən böyük sonsuzluq mərkəzi yolunuzu gözləyir. 050-455-8282 əlaqə nömrəsidir. Digər bir deməli sponsorumuz bizim Kötanlı restoranıdır. Kötanlı restoranı tam milli abu havada, böyük zalı 90 nəfərə qədər adam tutur. Banketlər, ad günləri, xınayaxtı üçün tam uyğun bir məkandır və qeyd edeyim ki, hər gün canlı musiqi var, ayrıca kabinetlər var, 10-15 nəfərlik bütün o məhsullar ki var, istifadə olunan, hamısı deməli rayonlardan gəlir. Şəki, Qarabağ, Naxçıvan, Bakı yeməkləri mükəmməldir. Keçmiş Karl Marx heykəli istiqamətində İdrak liseyinin yanında yerləşir. Digər bir sponsorumuz nömrə 1 tədris mərkəzidir. Biləsiniz ki, nömrə 1 tədris mərkəzi yeni təhsil proqramı üzrə hazırlıqların qeydiyyat davam edir. 10% hal-hazırda güzəş var. Sumqayıt filialında 30% güzəş var. Hazırlıq sahələri 1-5 yaş uşaqlar üçün uşaq bağçası, məktəbə qədər və ibtidai siniflər üçün hazırlıq, 5-8-ci siniflərdə təkmilləşmə kursu, buraxılış və ali məktəblərə hazırlıq, magistr hazırlığı, müəllimlərin işə qəbulu üzrə hazırlıq, xarici dil kursları. Digər bir sponsorumuz Roloq Androloq Bəxtiyar Hüseynovdur. Yaş həddindən asılı olmayaraq uşaqlarda, böyüklərdə, qadınlarda, kişilərdə bütün nevroloji xəstəliklər, böyrək daşları xəstəliyinin müalicəsi və endoskopik yolla lazerlə əməliyyatı kəsiksiz, qansız həyata keçirilir. Qeyd edim ki, kişi sonsuzluğu müalicəsi, androloji xəstəliklər, qadınlarda uroloji problemlər varsa, uşaqlarda uroloji, androloji problemlərin müalicəsini Bəxtiyar Hüseynov həyata keçirir. Əlaqə nömrəsi 055-694-4050-dir. Digər bir sponsorumuz Saro çaydır. Tam təbii bir çaydır. Şri Lankada o dağlıq ərazilərdən yığılır, toplanır, gəlir və 90-cı illərə qədər evlərimizin bəzəyi olan, ağzımızın dadı olan Saro çayları artıq bütün marketlərdə var. Amma sizə bir məsləhətim var. Həm sarı qutuda, həm də qara qutuda olan çayların ikisini bir yerdə alın, qarışdırın, dadı mükəmməldir. Digər bir sponsorumuz özü də buradadır, özü də buradadır, ölkənin nömrə bir transplantoloq. Xahiş edirəm, onu alqışlayın. O artıq İsraildən, Almaniyadan, Rusiyadan, İrandan onun yanına gəlirlər. 700-dən çox qaraciyər və böyrək transplantasiyasını həyata keçiribdir. Siz möhtəşəmsiniz, mən sizinlə qürur duyuram, Mirjəlal Kazımi. Fəxr edirəm ki, Azərbaycanın belə doktorları var. Qaraciyər, öd yolları, böyrək xəstəlikləri. Və qeyd edeyim ki, 055-776-88-99 əlaqə nömrəsidir. Ağız 3 çənə cərrahi implantoloq Sənan Xankişiyevdir digər bir sponsorumuz. Diş implantasiyası və implant üstü protezlənmə, çənənin sümük, deməli, defektlərinin aradan götürülməsi, sümük həcminin artırılması, mürəkkəb deməli dişlərin əməliyyatının həyata keçirilməsi, implant, ağız çənə cərrahiyyəsinin hər növ əməliyyatlarını Sənan Xankişiyev həyata keçirir. Digər bir sponsorumuz Sibirins Anti-Aging Mərkəzidir. Mən keçən həftə hamı bilir Türkiyədə idim. Orada da mən check-up'a getdim. Kübra xanım istəyirəm, siz də biləsiniz. Sibirins Anti-Aging Mərkəzi. Mən oranı tanıdığım üçün xoşbəxtəm və Azərbaycanda belə bir mərkəzin açılması üçün onun açılmasında xidməti olan hər kəsə təşəkkür edirəm. Amma mən istəyirəm ki, sizə bir şey deyim. Bu detoks bilirsiniz ki, elə bir şeydir ki, bədəndə xəstəliklər nə zaman yaranır? Burada əyləşən doktorlar məndən daha gözəl bilir, çünki mən mütəxəssis deyiləm. Amma biləsiniz ki, yəni o diaqnostikalar zamanı deyirlər də bizə ki, nədir, xəstəlik necə yaranır, nə tərdir. Amma bütün xəstəliklərin yaranmasının bədəndə zəhərli maddələrin yığılmasından əmələ gəlir. Düzmü deyirəm, doktor? Səhv mi deyirəm, doktorlarım? Görsə artıq doktorlarla işləyə doktor oldum. Bədəndəki o zəhərli maddələr ki, yığılır. Artıq ondan xəstəliklər başlayır yaranmağa. Bax, Sibirins Anti-Aging Mərkəzində Azərbaycanın heç bir yerində, heç bir xəstəxanasında olmayan detoks
detoks mərkəzi var ki, bu detoksları gedib biz Kislovodskdə, Yesentükdə ayrı-ayrı yerlər üçün gedirsiniz detoksa. Artıq oralara getməyə ehtiyac yoxdur. Çünki Sibris Anti-Aging mərkəzində artıq detoks deməli prosedurları var ki, həyata keçirilir. Və burada diaqnostikadan sonra detoks proqramları təyin edir. O dediyim aparat ki var da, inanın mənə, mən bunu reklam üçün demirəm. Mən Türkiyədə check-up'a getdim bu həftənin sonunda. Mənə o əlimi, ayağımı qoymuşdum ki, bütün mənə heç bir qan analizi, heç bir MRT, heç bir uzi olmadan ki, mənə diaqnoz qoymuşdu o aparat. İnanın mənə ki, Kübra xanım, hətta orada 6 ay ərzində yarana biləcək xəstəliklərdə deyirlər. Mənə yeni bir xəstəliyi deyəndə mən şok oldum. Çünki o xəstəliyi belə demişdilər mənə. Deməli, gedirsiniz Sibris Anti-Aging mərkəzi. Öncə o diaqnostika, sonra sizə birinci növbədə detoks. Bütün xəstəliklərin hamısını yaradan o yığılan o zəhərlər ki var bədənimizdə odur. Gedirsiniz Sibris Anti-Aging mərkəzinə və təbii ki, arıqlama var. Yüksək orada məsələn xanımlarımızın gözəlləşməsi, yaşlanmanın qarşısını almaq üçün və arıqlama üçün də ölkənin nömrə bir dietoloqu Şafa Yadigarova Sibrisdədir, xəbəriniz olsun. Dulce Gold'a təşəkkür edək. Tam təbii sarı köftür, əziz tamaşaçılar. Amerikada istehsal olunur, Amerikadan gətirilir. Bütün xəstəliklərin dərmanıdır və bu bir kimyəvi, heç bir qarışımı yoxdur. Səhər bir tablet, axşam bir tablet içə bilərsiniz. Bilirsiniz, mən həmişə deyirəm ki, Cahit bəy hər dəfə gələ bilmir, çünki o zaman yoxdur da. Amma həqiqətən sizə təşəkkür edirəm. Neçə gündür Naidə, hamı bilir, Naidə haqqında sabah məlumat verəcəm. Ona görə getmək istəmirəm. O lirikdəki qızı yəqin xatırlayırsınız. Neçə gündür, deməli, Kaspiyan xəstəxanasındadır. Mən sizin timsalınızda Aytən xanımı, baş həkimi. Va öpürəm, bağrıma basıram. İndi mən əziyyət çəkməyə öyrəşmişəm onsuz da. Amma sizi də özüm belə, heç bir belə nə xeyriniz var, nə sizə heç bir şey etmədən sizi də salmışam bu işin içinə. İndi o quyuda mən bilmirəm ki, necə eləyim, nəyisə. Nəyisə, o barədə sonra danışacaq. Cahit bəy, burada bir gözəl ana var. Ay, mənim canım, xanım nənəm, gözəl nənəm. Bizim əməkdaşlarımız sizdən bir sujet hazırlayıb. Yox, mənə qurban olma, lütfən, lütfən, lütfən. Lütfən ona gələcək o sujeti izləmək istəyirəm. Amma reklam deyirsən, Şahin, sən reklam deyəndə mən artıq qalıram belə, sözüm zadım yarımçıq qalır. Yaxşı, yenə də yaxşıdır, keçək də Şahin, reklama keçək də, neyiniyim? Keçək. 2013-cü ildə sən aktarırama göndərilən o məktubda nələr yazılıb? Mənim üçün o el bir ölü kimidir. Radə, niyə məktub oxuduqdan sonra studiyanı tərk elədi? Az sonra sən axtarıram da. Sonra mən istəyirəm bir açıqlama verim ki, hər kəs yazır mənə ki, Xoşqədəm xanım 1993-cü ildə ermənilərim Dağıstanda partlatdığı o qatardakı Raidə xanımın qardaşı ilə bağlı xəbər verəcəkdiniz. Raidə xanım niyə yoxdur? Raidə xanım, mən 2013-cü ildə sən axtarıma gələn məktubu verdikdən sonra Raidə xanım studiyaya gəlməkdən imtina edib. Bəli, bəli, xəbəriniz olsun. Bu, Cəlildir, Raidə xanımın qardaşıdır. Raidə xanım burada... Hamının içərisində mən o məktubu verdim. Çünki mənim ixtiyarım yoxdur. Əgər burada kimsə desə mənim bu məsələni açma, mən onu açmıram Kübra xanım. Bunu da hamı bilir. Hamı bilir. Bu məsələdə də Dürdanə xanım var, bu qızın məsələsində. Siz zülm eləmişsiniz buna. Ümumiyyətlə, hər kəs bilsin ki, həyat bu mirangdır. Mütləq özünüz görməsəniz də bunu, balanızdan, kim nə zaman yazıq balalar. Mən həmişə deyirəm ki, ay Allah, mənim nə günahım varsa həyatda, kimə qarşısa bir səhvim varsa, onu mənim özümə yaşadın. Mənim övladlarımın qarşısına çıxartma, ya Rəbbim, əgər varsa, əgər varsa. Siz də bu uşaqları analardan ayrılıb, bir rus qadındır deyə, uşağı onun əlindən alıb, göndərib, dəli edib, göndərib ora, sonra da gələndə həyat yoldaşından gizlətmisən, övladından, bəlkə anaydı, son can verəndə balasını görmək istəyirdi. Aparıb, heç olmasa verəydim, balasını qucaqlayardı da. Xəstə idi, heç kimi tanımadı. Necə yəni sizi tanıdı, sizi qucaqladı, qızını tanımayadı? Mənim qucaqladı. Demədiniz ki... Mamamla gedəndə, mamamla danışmışdı, axı üstünə gəlir. Yox, demədiniz ki, anamı qucaqladı, mən demirəm. Mamam, hə, demişəm, mamam gelmiş ya. Qardaşın da dedi axı. Hə, mən gelməmişəm. Bu qızın əmsi də dedi, getdik xəstəxanaya, qucaqlaşdıq.
O da dedi axı, burada. Ay xanım, sizə qurban bu bəstirin bu ailələri dağıtdın. Allahdan qorxmuşsunuz. Bəstir bu baldızlar, qaynanələr imkan vermir ki, yaşasın insanlar, xoşbəxt olsun. Ona elə ən çox mən baxın, mən yekətmişəm, mən bir şey eləmişəm. Bu nə demək ki, yalandan? Səbinə xanımın qızı İlahə xəttədir. İlahə, xoş gördük səni. İlahə, bu hadisə ilə bağlı deyəcəklərim var. Nə demək istəyirsiniz? Buyurun. Xoş gedəm xanım. Mən indi hal-hazırda birindən danışdım. Ana bilir ki, anamın yoldaşı bacısı ilə. Bəli. Atamın bacısı ilə danışdım. Atamcil, anamcilin qonşu olublar. Eyni qonşu olublar. Aha. Orada birindən soruşdum. İndi mənə dedi ki, Rüstəm doğulanda həqiqətən uşağın adını Rüstəm qoyublar. Uşağın 40 günlük çıxanda hələ Nina təzə-təzə xəstələnirdi. Başına hava təzə-təzə gəlirdi. Aha. Nina da ailəsinə zəng eləmişdilər. Ninanın anasına, atasına. Gəlib Ninanın əlindən tutub aparırdılar. Nina da arxadan uşaqlarını qışqıra-qışqıra çağırıb ağlayırdı. Bibim dedi ki, bunu bütün kənd gördü. Əgər deyir şübhəniz varsa, zəng eləyib bütün kənddən, evci gedib bütün kəndin o qoca yaşlı insanlarına soruşa bilərsiniz bu hadisəni. Yaxşı, bəs Rüstəmlə bağlı nə deyir? Rüstəm də deyir ki, sağdır. Yəni, onun ölüm xəbəri hələ deyir, kənddə heç kimə çatmadı. Yəni, yalandır. Deyilmədi Rüstəm ki, sağdır, həyatdadır. Aha, Rüstəmin öldüyü deyir, heç kimə deyilmədi. Ancaq deyir, uşağın 40 günlüyü çıxmışdı da, bir ki, anası ölən gedəndən sonra. Sağ idi uşaq. Yəni, deməli, Nina hələ sağlam idi, uşaqları əlindən alınır və ona bütün kənd şahiddir ki, ana ilə bala bir-birindən necə ağlayaraq ayrılır, aman Allahım. Bəli, bəli, elə, elə olub. İndi onun atası da danışdı, dedəyi iki uşaq yanıb. Deyir, ev yanan da onların səhv iki uşağı deyəsən olmayıb. Heç bir kənd bilmir ki, onun iki uşağı olub, olmayıb. Bibim bilmir onu. Onların evlərin yanında mənim bizim 6-cı sinifdə oxuyurdu, 13-12 yaşı olardı, yəni bilirdi hər şeyi. Əmisi oğlu gəlib də, gətirin də onları, gəlsinlər studiyaya. Gəlsinlər studiyaya, Zavru, kimi axtarırdın? Əmisi gəlib. Həmidə öz bacısı Sevili axtarır, hə? Kimi axtarırdın? Sevili. Bacın Sevili axtarırdın, düzdür mü? Bu xanım axtarır həyat yoldaşının birinci xanımından olan uşaqları. Gülnar, İxtiyar, Günayı. Siz də Sevili axtarırsınız. Sevini də Laçın adlı bir şəxs Lənkəranda aparıbdı. Lənkəranda yaşayırlar. Siz kimi axtarırsınız? Fətəliyevin əli. Fətəliyev? Əli. Əli. Sizin nəyiniz olur? Atamız. Atanız. Üzün görməmisiniz? Yox. Necə yəni? Yəni, sizdən gizlədiblər, uşaq evinə veriblər sizi, hadisə necə olur? Mən heç yeri verməyiblər, sadəcə ayrılıblar, mən gəlmişəm anamla Bakıya. Harada atan qalıb bəs? Bunlar hər ikisi Nabirini Çılını şəhərində olur. Rusiyada yaşayırmışlar. Oru getmişdilər. Hə, hər ikisi Azərbaycanlıdır, Rusiyada. Sonra anan gəlib, bəs ata orada qalıb, yoxsa gəlib? Mən onu bilmirəm. Mən haralı olduğunu bilirsən, heç olmasa Azərbaycanın hansı? Mərdəkanlı. Fətəliyi Vəli, baxırlar yəqin ki, bizə qohum əqrabadan tanıyan bilən varsa, oğlu Zaur axtarır onu. Bir 10 il bundan qabaq soruşdum, 11 bacısı vardı, Şivari küçəsində yaşayırdı. O evi də satdı, uşaqları belə görmüşəm Bakı kəndlərində. Amma yaxınlaşmamısınız? Yox, yaxınlaşmışam, belə yaxınlıq verməyib bəsən. Demirsiniz ki, mən qohumunu zambil. Fətəliyev əlinin oğluyam. Demişəm. Bu da Fərrux müəllim. Siz də deyirsiniz, mən kitab yazıram. Rektor dostunuzu axtarırsınız. Yox, deməli, bir iki ildən sonra bizim Azərbaycan Dövlət Pedagoji Universitetinin 100 illiyi gəlir, möhtəşəm 100 il. Biz universitetə rəhbərlik edən insanlar haqqında kitab yazdıq ki, kimlər ki, burada çalışıb. 31 nəfər rektor olub, ondan bir nəfər haqqında məlumat tapa bilmirik. Arxivdə də kifayət qədər məlumat yoxdur. Ələsgər Həşimov Mahmudoğlu. Arxivdə onun haqqında belə məlumat var ki, onlar əslən olub Göyçay qəzasının Alpoğut kəndindən. 1920-ci ildə Sovet hakimiyyəti yeni qurulanda bunun atası Seyid olduğuna görə bunu öldürüblər. Atasını və uşaq qaçıb gəlib Bakıya, Maşdağıya. Bunun adı olub Mir Ələsgər. Mir Ələsgər. Mir Ələsgər olub. Sonra adını dəyişib eləyib Ələsgər ki, bu bolşeviklərin təzyiqindən yaxa qurtara bilsin. Çox güman ki, oxuyub, təhsil alıb və 1928-ci ildə Mərkəzi Komitənin partiya kurslarında direktor olub.
37-ci ildə bununla bağlı iki anonim məktub yazılıb. Bir Cəfər Bağırova ki, bu atası seyid olub, din xadim olub, bu hökmən represiya olmalıdır, güllələnməlidir. Və Mücəvər Bağırov da həmin məktubları göndəriblər o vaxt təhlükəsizlik xidmətinə. Araşdırıblar, onun haqqında məktub yazılıb ki, bununla bağlı burada heç bir əks-inqilabi fəaliyyət yoxdur. 1940-cı ildən 42-ci ilə qədər 2 il müddətində Azərbaycan Dövlət Pedagoji Universitetinin direktoru olub. O vaxtı direktor idi, direktor deyirlər. Və bizim institutu da indiki binasından başqa bir binaya məhz o köçüdür. Mərkəzi komitəyə də xeyli onun məktubları var. Biz onun qohumlarını axtarırıq. Adın, soyadın deyək bir də. Mir Ələsgər. Deməli, Ələsgər Həşimov Mahmudoğlu. Ələsgər Həşimov Mahmudoğlu. Qohum əqraba tanıyan, bilən varsa xahiş edirəm. Bu çox önəmlidir. Bizimlə əlaqə qursunlar. Kitab yazılır, film çəkiləcək, universitetin 100 illiyi gəlir yüklə ilə bağlı. Biz 3 ildir bu işin üzərindəyik. Çox sağ olun, təşəkkür edirik. Bu veriliş təbii ki, onlarla, yüzlərlə insan öz qohumuna, yaxınına qovuşub. Sizin köməyinizlə, dəstəyinizlə, yəqin ki, bugünkü burada elan onlar da inşallah nə vaxtsa qovuşacaq. O cümlədən siz də arzunuza çatarsınız. Arz eləyərdik ki, biz də nəhayət ki, üstəyimizə, 3 illik həsrətimizə qovuşaq. İnşallah ki, təşəkkür inşallah edirik. O da olacaq. Amma baxın da, yəni görün, biz məsələn bir tərəfdə necə gözəl bir axtarış var. Fərrux müəllim. Bəli, bu bir tarixdir. Kaş ki, belə axtarışlar aparam. İnşallah. Bir tərəfdə də bibi görür, qohum əqraba görür, bacı yerin bilir, baxın, Həmidə xanımın axtarır, öz bacısını axtarır. Yaxşı, Həmidə xanım bəs bacısı necə? Demir ki, mən gedim, öz bacılarımı görüm. Və ya Dürdanə xanım, bir anadan balalarını ayırmaq, bir qardaşın başına nə gəlib bəlli deyil, ana gəlir balalarını görmək üçün Azərbaycana xəstəxanada can verir. Ay, ay Dürdanə xanım. Bu dünyada heç kimsə heç nəyi özü ilə aparmayacaq, bunu bilsin. Bax, xanım nənə var ya orada, gözəl xanım nənə. Övladları da var, hər şey var. Amma o təkdir, tənhadır. O təkdir. Yadlar, kənar insanlar ona əl tutur. Əgər evdə, nəsildə əl tutmağa bir insan varsa, sahib çıxıb qucaqlamağa bir insan varsa, niyə olmasın ki? Hə? Niyə olmasın? Niyə olmasın? Niyə, məsələn, mən bu günlərində, gəlin xanım nənənin sujetini izləyək sonra, gəlin izləyək Şahin, xanım nənənin sujetini, bir sonra təkrar Səbinə məsələsinə dönəcəyik. Rüstəmova xanım, Şəki şəhərində anadan olmuşam. 18 yaşında Bakıya gəlmişəm, Sovet Ticarət Texnikumuna girmişəm, məktəbi qutarmışam. Burada da 69-cu ildə də ailə quru yaşamış. 5 il bundan qabaq gözümdə problem yarandı, görmədim. Dərmanları töktüm, sapsın bitirdim. 5 ildir gördüm. Sonra bu başladı. Göz görməyən insan nə pişirə bilmirəm, yemək pişirə bilmirəm, qoya pişirə bilmirəm, haca. Mən ələn gecən haca. Görməyən adam nə pişirə bilər, ay oğul. Hadi gedim yoluna bilmirəm, ay oğul. Görmürəm, bu da yox, bu da yox, nə dər ola. İmkansızam oğlum, heç ürə imkanım yoxdur, heç yerdən qəbim yoxdur. Pul dərdindən bu gözümü itirdim, heç olmazsa bunu itirməyim, nə olar. Haradasa sən bir aya kimi elə bir gözümü itəcək yerə, mən bilirəm. Bilirəm, bu da itəcək, mən niyə yerəm? Rabbi yaşasam da, dünya işığını görməyədə sən niyə yaşamaqıyam? Yaşıya bilmərəm, işıqsız həyatda yaşayamaq istəmirəm. Valla balalarımın imkanı yoktu. Biz kündədirlər balalarım. Neçə evladım var? Üç dənə dama, üç dənə həstət uzaqlardadır. Biri binədə olur, oğlum psixi xəstədir. İşləmir heç yerdə. Maddi üzrünü deyirəm mən, hamısı. Bir dənə arvad işləyir, övü də pis yerdədir, şəraiti yoxdur. Bir dənə arvad işləyir, onun üçün. Yəni onların heç birinin gücü yoxdur, yox, sizə baxsın. Qızımın 5 uşağı var.
4 dəfə operasiyadan çıxıb psixiatrlə rahat deyirlər ondan da. O bizim də gözlərim mənim. Ağlamayın ana, qurban olsun, ağlamayın. O bizim də gözü mənim gözüm kimi. Biri tutulub, biri də tutulmaq üzrədir. Quran haqqı inanmırsan, adam göndərir. Ana, qurban olun, elə bir, mən əlbəttə sizə inanıram. İnanmasam ora mən bizim əməkdaşlarımızı göndərərdim mi? İnanmasan yoxlatdıra bilərsən, sən nəyə olur? Biz sizə inanırıq, xanım ana. İndi tək yazıram, heç nə. Bax, bu bir 10% görürəm, 10%. Gəl bura. Gözümün açılmağını istəyirəm. Deyirəm, baxın, dərdlərə baxın, ay Dürdanə xanım. Dərdlərə baxın, Allah sizə elə dərd verməyibdir ki. Niyə qədrin bilmirsiniz? Balalarıma çata bilmirəm, qurban olun. Balalarımı üzün görə bilmirəm. Onlara kömək əl uzada bilmirəm. Öz gözümün əşirindəyəm. Bizcə gözüm açılsın, balalarımı da görüm, nə olar? Yalvarıram. Bugün Cahit Şahbazov üçün gələn var mı? Bir saniyə. Bir dənə qaldırın əlinizi. Cahit Şahbazov üçün gələnlər. Bir dəqiqə. Biz böyük aksiyalar keçirdik və keçən sezonda mən hesabatı, üzr istəyirəm, ata, bircə saniyə, qurban olun, danışacağım. Keçən sezonda biz böyük aksiyalarımızı və bunun hər birini dəqiq faktlarla, sözlə yox, faktla. Mən bunu göstərdim, bir saniyə, baba, bircə saniyə, ata, bircə saniyə xahiş edirəm. Deməli, burada neçə-neçə insana yardım etdik. Amma bir məsələ var ki, mən xanım ananı burada da bugün görürsünüz, Cahit Şahbazov üçün nə qədər gələnlər var. İrəlidə biz onsuz da ki, hər dəfə müəyyən bayramlarda, yeni il qabağı, bizim aksiyalarımız olur xüsusi günlərdə. Amma Cahit Şahbazov, mənim dəyərlim, mənim ürəyim, onsuz da mən nə desəm eləyirsiniz. Bilirəm ki, mən deməsəm də eləyəcəksiniz, amma sizdən bir ricam var ki, bütün buradakı insanlardan ən tez xanım ananı götürək, ən tez xanım ananın əməliyyatını eləyək. Yaxın əməliyyat günüm, bilirsiniz ki, cümə günüdür. Bilirsiniz ki, cümə günü ən yaxın əməliyyat günümdür. Bu cümə günü mütləq əməliyyat eləyərik. Hətta onu sabahdan dəvət edək, xəstəxanaya hazırlayaq, əməliyyat öncəsi hazırlıqlarını görək. İlk gəlin belə eləyək. Xanım anadan qoy kimsə də inciməsin. Bir də o baba var, üçüncü dəfədir gəlib gedir. Onu da növbəti həftələrin birinə salaq mı? İkisini də dəvət edək, ikisini də edərik. Ata, Cahit Şahbazov deyir ki, o da gəlsin sabah 5-ci gün əməliyyat eləyəcəm. Hə, bəli, siz. Doktor. Əslində qalsın, çox üzülürəm, hər kəsə çata bilmirik deyə və daha sonra 10 əməliyyat edirsən, yetmir. Bəli. 100 əməliyyat edirsən, yetmir. Bəli. 200 edirsən, yenə yetmir. Bu səfər belə bir formula tapdım. İnsanlara 10 etdiyin zaman 20-si qalır, 100 etdiyin zaman 100-ü daha qalır. Bu səfər deyirəm ki, siz göndərin, siz lap 100-ünü göndərin, 100-ünü edəcəm. 10-unu göndərin, 10-unu. Çünki insanlara bəzən yox dediyin zaman elə acı sözlər eşidirsən ki, 100, bəli, 100 insanın təşəkkürünü mən heç eşitmirəm. Amma bir insanın acı sözünü aylarca unuda bilmirəm, yata bilmirəm. Çox həssasıq. İkimiz də yəni Cahit bəyinə mənim hardasa uyğun belə deyə xarakterlərim var ki, bizə tez təsir eləyir. Çünki biz o qədər xoş niyyətlə yanaşırıq ki, insanlara. Mən çox yaxşılıq, o özü bilir kimlə danışıram. Çox yaxşılıq etdiyimiz bizə müraciət eləyən bir xanım var idi. Mən sabah durdum Kübra xanım. Baxdım, gördüm ki, mənə bu boyda bir mesaj yazıbdı və bu mesajın deməli, demək olar ki, 99%-i mənim sevdiklərimə, balalarıma qarğışıydı. Siz təsəvvür edirsiniz. Necə də ərimdir, ərimdir onu yazmağa. Mən onu saxlamışam. O mənim gündəliyimdə artıq öz yerini tapdı ki, mən belə insanlar da gördüm. Və inanın mənə ki, mənim yanımda, mən həmən vaxtı deməli yox idim, rayondaydım. Rayonda məni bilirlər, insanlar yəqin baxır mənə, şəxslər də bilir. Mən o qədər ağlamışdım ki, gəldi məni bir nəfər qucaqladı, dedi, Xoşqədəm xanım, siz o qədər insanlara yaxşılıq etmişsiniz ki, əmin olun ki, bu qarğış sizin balalarınıza keçməyəcəkdir.
Düz deyib, biz kiminsə alqışı ilə yaranmamışıq ki, qarğışı ilə də dünyamızı dəyişək. Amma mən həmişə sizdən nə deyirəm? Siz həkimləri bura gəlib, təmənnasız sizə yardım edən insanları qırmayın, parçalamayın, əzməyin. Sizin bir vurduğunuz zərbə digər imkansız, digər xanım ana kimi imkansızların yolunu bağlayır. Lütfən. Bunları həqiqətən də biz ən acı şəkildə yaşayırıq. Onun üçün mən dediyim kimi 100 insanın alqışını eşitmirəm, çünki gizlənirəm. O qucaqlamaları, sarılmaları, xoş sözləri eşitmək istəmirəm, çünki əhəmiyyətsiz Niyə? Bir iş görürük. Niyə? Bəzən qəbula düşmüyük. Bir şey olanda mənə yazırlar, Bəli. Deyirəm, ay bala, ay canım, ay... İndi sən gəlmisən, səndən başqa nə qədər, niyə belə etiraz eləyirsən? Olur. İnsanlar dərk etməlidir. Həm siz bizim min qatımızı eşidirsiniz, biz çox azını eşidirik. Amma bu sözləri eşitmək istəmirəm, çox xahiş edirəm. Hər kəsə əlimiz çata bilməz, amma gücümüz yetdiyi qədər sizin göndəriniz bütün xəstələri biz hər çox zaman almağa... Mən də hər zaman olduğu kimi buradan sizin yanınıza xanım ana kimi insanları, bax o ata otur be orada. Onun kimi insanları göndərməyi düşünürəm və burada da gələnlər var, əllərini qaldırdılar. Qaldırın əllərinizi görün. Bir də bilirsiniz, bax o ata var ya, axsaçlı, qalx ayağa, qalxın ayağa zəhmət olmasa. Siz, neçə müddətdir o gəlir gedir? Mən neçə müddətdir xatırlayıram, Cahit bəy, bəlkə onu da göndər. İçində sabah sizi də göndərəcəyəm ora. Cahit Şahbaz onu. Gəl, təşəkkür edim. Gəl bir öpşək. Ay, çox təşəkkür edirəm. Məni qırmadığınız üçün. Bu mövsümün ilk, belə deyək, qucaqlaşmasıdır. Buyurun. Mən də sizə təşəkkür etmək istəyirəm. Əlbəttə, Nahidə haqqında siz danışacaqsınız, amma bu bir sabah, ay... Sabah, siz canlı bağlantıda olacaqsınız. Bu bir ay boyunca sizin çəkdiklərinizin az da olsa hissəsini mən gördüm və yaşadım. Və sizə həqiqətən də alqışın ən böyüyünü mən edirəm. Çünki az da olsa bunu yaşadım. Həqiqətən sizin yaşadığınız çox çətin bir şeydir. Burada süslü bir veriliş aparırsınız kimi görsənir, amma bunun altında yatan çox güclü bir əmək var. Mən sizə həqiqətən də çox güc diləyirəm Allahdan. Çox təşəkkür edirəm. Heç bir zaman o bəzi kötü sözlərdən, bəzi pis davranışlardan qırılıb bu işi buncunu buraxmayın, lütfən. Sizin yolunuzu gözləyən çox insan var. Ki, verilişin başlamasına 2 həftə qalmış, dedim, yox, Sibiri Santecik mərkəzi mənə diagnoz çıxartdı bu qədər. Baxdım diagnoza, dəli oldum. Dedim ki, da bu 10 ildə bunu tapmışam da. Baxdım o gün, 2 ay istəmişəm verilişi atam, gedəm, Kübra xanım, sadəcə gəldim dekora baxdım. Gəldim, gördüm ki, şirkət nə qədər böyük işlər görübdü. Dedim ki, necə yəni, belə olmaz xoş qədəm. 2 həftə mən inanın mənə ki, sezon qabağı hər kəs bilir. Mən işdə oluram, mən sezon qabağı veriliş başlayana günü hər gün 1 saat işdə oldum. Malicədəydim deyə. Nəysə, boş verin bunu. Əsas Allah insana yardım etsin. Əsas Allah yaxşı insanlarımızı qorusun. Gəlin, bugün 3 nəfərimizi göndərdik. Cahit Şahbazovun nə televiziyanın qarşısında, nə mənim qarşımda, nə sizin qarşısında. Heç bir öhdəliyi yoxdur. Bu yalnız və yalnız xeyrxahlıqdır. Bu xeyrxahlıq da ailədən gəlir, qandan gəlir, nəsildən, nəcabətdən gəlir. Ona görə mən təşəkkür edirəm sizə. Minnətdaram Cahit Şahbazov, Cahit bəy. Allah sizdən razı olsun. Sabah da yenə də bizim bağlanacaqsınız efirə deyəcəklərimiz var. Ay Mir Cəlal bəy. Başkan kim gəlir Mir Cəlal bəy üçün? Tez mənə deyin, onu da göndərim Mir mən Cəlal bəyə. Mən gəlməmişdən bir vaxtınızı alım. Biraz mən müşahidə elədim Kübra xanıma. Bizim çox dəyərli sənətkarımız, hamını sevir. Kübra xanım biraz stres yaşadı. Kübra xanım, Gəncə bizim üçün çox doğma, çox əzizdir. Gəncənin bizim üçün ayrıca yeri var. Heç bu ailənin bu vəziyyətinə, bu halına üzülməyin. Bir neçə müddətdir mənə müraciət edən, böyrək çatışmazlığını əziyyət çəkən xəstə var idi. Ailə 2 şəhid verib. Bu gündə ailənin bir üzvü, qardaşlarından biri böyrək çatışmazlığını əziyyət çəkirdi. Gəncəlidirlər, yerli gəncəlidirlər. Bacısı da fədakarlıq elədi, ona bir böyrəyini hədiyyə elədi. Ona böyrək köçürməsi əmrət elədik. Yəni, Gəncəlidir, xəstə deyib çox üzülməyin. Belə qəhrəman övladlar da var Gəncənin, belə xeyirxah insanlar da var. Xəstəmizə də əmrət eləmişik, hər şeydə qaydasında, gözəl. Həm qacısı, həm də xəstənin özü. Allah razı olsun. Allah yaxşı insanlardan razı olsun. Mən ümid edirəm ki, yəni bu verilişdə mən yenə də biz sezonun sonunda minlərlə insanı əməliyyat etdiyimizi, yüzlərlə insana yardım etdiyimiz o görüntüləri sizə göstərəcəyik. İndi ay Cahit bəy, cəmaata bir şad xəbər verək. Ay Mir Cəlal bəy, mənə yazırlar ki, aksiyalarımız nə vaxt olacaq? Aksiyalarımız nə vaxt olacaqdır? Aksiyalarımız əslində bitmədi də.
siz dediğiniz zaman biz aksiyonumuza devam edəcəyik. Bizim tərəfdən, mən düşünürəm ki, həkimlər tərəfdən hər hansı bir problem olmayacaq. Çünki bizim missiyamızın da biri budur. Xəstələrimizə, insanlarımıza, xalqımıza xidmət eləmək. Və qeyd edim ki, qaraciyər böyrək transplantasiyasında mən dedim, Mircəlal Kazımi bugün Azərbaycanın çox önəmli və hələ ki tək yeganə doktorudur. Amma bundan əlavə qaraciyər, öd yolları, böyrək, ümumi cərrahiyyə bütün əməliyyatları. Bəli, ümumi cərrahiyyə ilə də bağlı. Bax, bu günləri səxavətlilik eləyəcək. Çünki Cahit bəy 3 nəfəri götürübdü deyə. Mircəlal bəy də kim var qaraciyərdə, nə bilim, ödündə, böyrəyində problemi olan kim var? Qaldırın əlinizi, göndərim sizi, gedin Mircəlal bəy kömək eləsin sizə. Var? Nədir problemin? Necə? Böyrəyin nədir? Ağrıyır böyrəyi. Göndərim də yanına. Gəlsin, ay, baxa, problem yoxdur. Mayinə üçün gəlsin. Gəlsin. Sabah neçədə gəlsin? Sabah yox, dördüncü gün, üçüncü gün inşallah, səhər saat 9-un yarısı. Üçüncü gün 9-un əməkdaşlarımızdan al, get. Hə, oldu. İndi bilirsiniz kim gəlib bura? Ay, Kübra xanım, gəlib, Səbinənin bütün qohum ərabası gəlibdir. Qoyun gəlsin, görək nə deyirlər. Gəlsinlər görək. Ay həkimlərimiz, müzakirələrdə iştirak edin. Siz də sonuçda bir ailəsiniz, siz də bu şeylərə... Ooo, bu nə medallardır? Ver görüm. Səbinə, bu sənin qardaşlarındır. Qalx ayağa bir görür. Dur, gəl bura. Əmiləridir də. Qalx ayağa, onlar hamısı gəlib sənin üçün bura gəlib. Bir... Necə? Əmilərim məni istəmir ki, heç biri istəmir. Əmilər istəmir. Mən ürəyimdən əməliyyat olundum, heç biri mənim qapımı açmadı. Mənim yoldaşım birin o yollarda qaldı. Haradaydı mənim doğmalarım, əzizlərim? Səbiş, mən yaralandım, 20 kilometrdir Qaradağla Bakının arası. Gəldin yanıma. Ay xanım, bir dəqiqə, Diyan. Bir dəqiqə. Səbiş. Hə. Mən yaralandım 92-ci ildə. Burada Qaradağla Bakının arası 20 kilometr idi. Gəldin. 3 dənə əmin, 1 dənə bibin rəhmətə gedib. Xəbərin var? Mən sizin yetiminizəm. Qulaq as. Qulaq as. Mən ən azı şəkillər var, toy kaseti var. Balanın toyunda gəlmişik, qolumuzu qaldırıq ailəmlə, uşağımla. 3 dənə. Mənim doğum əsgərlikdə oldu. 3 dənə. Əmim qızının toyuydu, gedəydi. 3 dənə toy elədim, nəsına gəlibsən? Mənəvi öhdəlikdən danışırsınızsa da, öz öhdəlikdən də danış. Qucağımızda böyüyübsən, qaydan. Çağırmalıydım. Yadındadır, biz sənə qadam deyirdik, Səbiş. Dur ayağa, dur. Qucağımızda böyüyüsən. Analığı sənə o cürə baxdı. Durun ayağa, siz də yaxın durun. Siz də yaxın gəl. Olar mənim. Qulaq atın. Sizin kəsiyizdir. Məllim. Yaxın gəl də. Qardaşımın balasıdır. Siz də yaxın durun. Bilirsiniz nətəri? Burada, o oradan atır, bu buradan atır. Biz də baxırıq bunlara, olmaz. Biz uşağı axtarır, uşağı və ananı. Yəni siz uşaq tərəf olubdur. Anası da rəhmətə gedibdir. İstəyirəm, bu sizin düzdür. Anasından məktub gəldi ki, yəni xəstəxanadan məktub gəldi, birinci məktub gələndə. Xəstəxana hardan bilirdi o, dəlidən soruşdu ki, onun ünvanı, harada ünvanı dedi, göndərdilər. O balasını görmək üçün Rusiyadan gəlmişdi. Xəstəliyi Bakıda çıxmışdı. Məştəxa söhbəti yalandır. Mən sizə söz deyirim. Siz deyirsiniz ki, bayaqları, hələ verilişdən deyirim. Bizə məktub gəldi Bakıdan ki, bəs bu yolda xəstələnib, gətiriblər xəstəxanaya. O dəli adam, üzr istəyirəm də, belə deyək. Hardan adresi dedi ki, mənim Gəncədə qohumlarım var, onlara məktub göndərin. Və yaxud da xəstəxana nə bildi ki, onun belə qohumları var, sizə məktub göndərin. Onun ödündən soruşmuşdur. Bir dəqiqə. Bu bir qaranlıq məsələdir, inşallah açılacaq üstü. O uşaqla bağlı məsələ. Uşaq və ana, uşaq və ana. Və bu kəsi. Biz neçə aylardır ki, axtarış aparıq. Ninanın doğulduğu kənd, Ninanın Sankt-Peterburq, nə bilim hara. Bu nədir? Qardaşlar, deyir, mənə etiraz eləyirmişsiniz ki, Səbinəni niyə çıxartmışam efirə? Siz etiraz eləmişsiniz mənə. Sizdən icazə alacaqdım. Niyə mən çıxartmayım? Anasını axtarır, qardaşını axtarır. Sən də bura gəlsən, səni də çıxardacaqdım. Çünki qardaşını, ananı axtarırsansa və bu veriliş bir axtarış proyektidirsə, nədən olmasın? Əlbəttə ki. Niyə olmasın? Nədir etiraz? Əvvəla gedir də efirə yəqin. Bəli, gedir. Əvvəla hamını salamlayıram. Xoş gördük hamınızı. Biz etirazımızı ona görə bildirmişik ki, bizim atamızı
10 milyonluq əhalinin qarşısında təhqir olunubdur. Bizim atamız helə kişi deyil, namuslu, qeyrətli kişidir. Və mən etirazımı ona görə bildirmişəm ki, siz Xoşqədəm xanım, qarşı tərəfi dinləməmiş, bizim qarşı atamızın... Atadan müsahibə götürüb. Bir dəqiqə. Müsahibə müəllim, soru olsun. Bir dəqiqə. Ona görə də çox xahiş edirəm ki, mənim atamın hüquqları tapdalanıbdır. Bir dəqiqə. Hüquqları tapdalanır, Tahir Əlirzayev verəcəm, hüquqlarını müdafiə etməsinə sizə yardım etsin. Oldu mu? Bəli. Bir dəqiqə. Kim təhqir edib? Əvvəla siz mənə təhqir və tənqidlə birinci ayır dedin. Mən ayır dedim. Mən sizə təklif edirəm ki, ayır dedəsiniz. Sizə efiri, bu bəyəfəndiyə xahiş edirəm, bizim efirimizi siz... göndərin, bir baxsın. Bir saniyə, bir dəqiqə danışdın, dinlədim. Gördün, mən sizə sual verdim ki, mənə etiraz eləmək istəyirdin. Əgər istəsəm, verməzdim onu. Amma gördünüz, verdim, sizin fikrinizi bilmək istədim. Məgər bir qadın çıxıb, atamdan soruşuram, mənim anamın yerini demir, Xoşqədəm xanım, mən anamı axtarıram. Bu təhqirdimi? Təhqirdimi sizə sual verirəm? Təhqirdimi? Və gəldi bu qadın burada etiraf elədi ki, mən öz qardaşıma bildirməmişəm ki, sənin həyat yoldaşın Maştağada ölüb və sənin uşağını biz xəstəxanadan çıxarıb, aparıb haradasa bastırmışıq. Kişi deyir, 30 manat verdim tibb bacısına ki, bunu bir təhər eləyin. Bacı da deyir ki, biz onu dedik ki, aldıq, apardıq, bastırdıq. Buna təhqir deyirsənsə, gedərsiniz, hüquqlarınızı müdafiə edərsiniz, oldu mu? Buna əgər təhqir deyirsənsə, buyur. Təbinənin iki qardaşı doğulubdur. Biri ölü doğulubdur. Bətində. Bəli. Ana bətinində ölüb. Bəli, onu pul veribdir, orada həkimlərə ki, aparsın, bastırdı. Uşaq evində? Yox, uşaq evində yox, Abbas Dəyət xəstəxanasında. İkinci uşaq 2 ay, 3 ay, bax, belə yaşadı. Bu, ona süd daşıyırdı balnisliyə, xəstəxaniyə, Abbas Dəyət xəstəxanasında. Və tələf oldu. Mənim, bax, bu anamın qucağında gətirdilər taksi ilə qapımıza. Sonra da 3-4 nəfər kişi və qohum əqrabı apardılar, uşaq qabristanlığına bastırdılar. Harada bastırdınız? Bəlməklidə, peşə məktəbinin yanında, dəmir yolun altında uşaq... İndi ora durur o qəbristanlıq. İndi orada evlər tikilibdir. Həm qəbrin üstündə ev tikiblər. Bəli, uşaq qəbristanlığı idi. Orada da... Yəni, gedib yerini göstərə bilərik. Yaşətdir. İnanırsınız, yaşətdir. Məllim, o şəkildi gördüyünüz ali təhsilli dil ədəbiyyat müəlliməsidir. 41-ci ildə Gəncəli qızıdır. 41-ci ildə... Gəncə pedagoji institutunu bitirib, 40 ildən artıq kənd məktəbində məllimə işləyibdir. Onun uşaq böyüdübdür, qəhrəman anadır, əmək veteranıdır. Əzizim. Atam müharibə veteranıdır, əlilidir, böyüvətən müharibə sədridir. Ay qardaş, bir dəqiqə deyən, onlar qoyun iki kənara, bu dəqiqə Səbinə ilə, anası ilə, üzr istəyirəm, bir dəqiqə. Yox, mən efirə aparmalıyam, mən sizin uzun uzadı nəsil nəcabiyyətinizdən danışmağa vaxtı sərf etsəm, illər, aylar mənə lazımdır. Kimsə demir ki, kimsə pisti nədədir. Söhbət bu dəqiqə gedir Rüstəmdən və Nina'dan, bu qadının anasından və salam, onun yerini deyin bizə. Ona... Reklamlarımız var, reklamlardan sonra davam edəcək. Üçüncü ildə sən axtarırama göndərilən o məktubda nələr yazılıb? Mənim üçün o el bir ölü kimidir. Radə niyə məktub oxuduqdan sonra studiyanı tərk elədi? 1996-cı ildə ailəsindən küsüb vətənini tərk elədi. Ailədə bir söz söhbət olub gedib. O sirlə 23 il doğmalarından gizləndi. Səsini belə işitməmişik. Sabah saat 15:55-də Sən Axtarıram-da. Sən Axtarıram, Kübra xanım, Səbinənin anası və qardaşı Rüstəmlə bağlı bir axtarış apardı. Ailə iddia edir ki, Maştağada öldü, xəstəxanada da bastırılıbdır. Bir daha sual verirəm, əminsinizmi buna? Sözünüzün üstündə, dəqiqliklə? Yox, xəbər yox. Gedib ananızla dediniz də, ananız gedib orada görüşüb. Əminsinizmi? Bir daha sual verirəm. Mən... Eşitdiyimi deyim də, öz gördüyümü, eşitdiyimi deyim. Aydın. Mən evə gələndə gördüm anamla qonşumuz Telli xala rəhmətli qabaq-qabağa durub ağlaşırlar. Soruşdum ki, nə olubdur? Dedi, bəs Nina rəhmətə gedibdir. Nina, Maştağada rəhmətə gedib. Aydındım. Eşitdiniz də. Bunu xahiş edirəm, Şahin, mənim üçün, mənim könülüm kəssin, saxlasın. Bu, bizə lazım olacaqdır. Nə
deyim, heç vaxt çox az qalacaq. Qoyun mən tez keçim sponsorların üzərindən bir. Bilirəm, vaxt az qalacaq. Baş sponsorumuz Medera Hospitalıdır. Təşəkkür edək Medera Hospitalı. Sabah 2 doktor bizim studiyamızda olacaq. Gəlin, bizim izləyicilərimiz gələ bilər. Neyrocərrah Əli Osman Qədimbəyli, qulaq-burun-boğaz deməli, cərrahı Tural Hacı Mirzəyev studiyamızda olacaq. Digər bir sponsorumuz Merinos Mebeldir. İndi Merinos Mebeldə yataq, qonaq və divan dəstəyi üçü bir arada cəmi 3950 manatdır. Merinos Mebel yataq dəstə alana qonaq dəstəyi hədiyyə edilir. İstədiyiniz yataq dəstəyi ilə birgə deməli hədiyyə edilən qonaq dəstələr arasından seçim etmə imkanı yaradır. 1+1 kampaniyası indi yeni sezon mebellərdə daxildir. Digər bir sponsorumuz Dulce Gotto tam təbii sarı kökdürəz tamaşaçılar. Bütün deməli xəstəliklərin dərmanı da Amerikada istehsal olunur. Amerikadan gətirilir. Yəni, səhər bir kapsul, axşam bir kapsul istifadə edə bilərsiniz. Digər bir sponsorumuz Sibris Anti-Aging Mərkəzidir. Hər kəs bilsin ki, əgər bədəndəki zəhərli toksinləri təmizləməsəniz, nələr yaranır? Mənim dəyərli doktorum, mirvari suyundan tutmuş xərçəng xəstəliyinə qədər. Ona görə də mütləq və mütləq detokslar olmalıdır. Mütləq bədəninizdəki o zəhərli toksinlərdən arınmaq üçün detoks prosedurlarına getməlisiniz və Azərbaycanda da bu prosedurları həyata keçirən yeganə yer Sibris Anti-Aging Mərkəzidir. Həm gedirsiniz, diaqnozunuz qoyulur orada, dediyim o aparatla heç bir qan analizi vermədən, eyni zamanda sonradan, deməli, o diaqnozdan sonra detoks prosedurlarıdır. Bu da ki, həm cavanlaşmanın, gözəlləşmənin bir nömrəli dostudur və təbii ki, arıqlamaq istəyənlər Şafa Yadigarova Sibris Anti-Aging Mərkəzindədir. Digər bir sponsorumuz uroloq-androloq Bəxtiyar Hüseynovdur. Uroloji-androloji problemi olan hər kəs Bəxtiyar Hüseynova müraciət edə bilər. İstər qadınlar, istər kişilər. 055-694-4050 əlaqə nömrəsidir. Saro çaylarıdır. Digər bir sponsorumuz tam təbii çaylardır. Siz gedib elə bir dəqiqəyə dəm alan çayları almayın. O çayların tərkibində nələr var artıq siz bilirsiniz. Rəngləndiricilər, ay Allah. Çaşdım, ay Fərruq müəllim, bu nədir bilmirəm. Gözləydi mənə. Qırmızı, o sarı karobkada və qara karobkada olan iki çayda, qutuda olan iki çayın ikisindən də istifadə edin mütləq. Ağız üç çənə cərrahi implantoloq Sənan Xankişiyevdir, digər bir deməli sponsorumuz. Qeyd edim, ağız çənə cərrahiyyəsinin hər növ əməliyyatları çənənin plastik cərrahiyyəsi dişlərin implantasiyasını həyata keçirir. İmplantın qiyməti 650 manatdır, 30 illik zəmanət verir və klinika tərəfindən sığorta verilir. Xəbəriniz olsun. Mircəlal Kazımidir, ölkənin tanımış transplantoloqu, digər bir sponsorumuz. Qaraciyər və böyrək transplantasiyasını həyata keçirir. Bundan əlavə qaraciyər öd yolları, böyrək xəstəlikləri üçün müraciət edə bilərsiniz. 055-776-88-99 əlaqə nömrəsidir. Deməli, digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Qeyd edeyim ki, Narın Uşaq Psixologiya Mərkəzində artıq deməli 27-28 sentyabr tarixlərində İmişli rayon şöbəsində ödənişsiz aksiya baş tutacaqdır. Məlumat üçün 077-225-1501-ə zəng eləyə bilərsiniz. Nömrə 1 tədris mərkəzli digər bir sponsorumuz Sumqayıt filialında 30 sentyabra qədər şok kampaniya mövcuddur. Məktəbə qədər və ibtidai hazırlığı 55 manat, təkmilləşmə kursu 4 fən 99 manat, abituriyent hazırlığı üzrə 3 fən 105 fən 145 manat, magistr və müəllimlərin işə qəbulu üzrə hazırlıq 3 fən cəmi 99 manat, xarici dil aylıq 40 manat, Nöbrəmir Tədris Mərkəzi Bakıda 3 yerdə və Sumqayıtda yerləşir. Xəbəriniz olsun. Kötanlı restoranıdır digər bir sponsorumuz. Tam milli abuhava, böyük zal, 90 nəfərə qədər adam tutur. Bakı yeməkləri, Qarabağ, Naxçıvan, Şəki yeməkləri, 10-15 nəfərlik kabinetlər var. Xınayaqdılar üçün mükəmməldir, əziz tamaşaçılar. Keçmiş Karl Marx heykəli istiqamətində İdrak Liseyinin yanında yerləşir. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzidir. Tüp bəbək və süni mayalanmada regionun ən böyük deməli mərkəzlərindən biridir. Aytən xanımın rəhbərliyi etdiyi mərkəz bugünə qədər deməli 20 il, 15 il, 17 ildən sonra ana olmaq istəyən neçə-neçə analara övlad bəxş etdi. Siz də əgər sonsuzluqdan əziyyət çəkirsə, ginekoloji problemləriniz varsa 050-455-82-82-yə zəng edə bilərsiniz. Deməli, reklam arasında baxdım ki, burada bir uşaq oturubdu. Ümumiyyətlə, mən icazə vermirəm, Kübra xanım uşaqlar otursun studiyada. Nə üçün gəlmişsən, oğlum? Can. Just.
gözün. Bəs o boyda insan danışdı. Niyə sən danışmadın? Ay mənim oğlum. Nə olub, gözündə nə problemləri var? Hə? Anası, al danış mikrofonu. Can, ağlama. Bəs sizin kimi analara mənim canım qurban olsun. Sizin kimi, bax, belə anaları alqışlayın. Alqışlayın, övladı üçün mücadilə verən analar mənim üçün anadır. Mənim üçün ülviyədir ana, balası üçün əziyyət çəkir. Ağlama ürəyim, ay canım, gəl bura, gəl, gəl, gəl canım, gəl, gəl bura, gəl. Ay Allah, ay Allah, ay Allah, ay Allah, gəl. Nədir problemi? Siz də mənə bildirin. Can, ürəyim, mənim canım. De görüm nədir problem? Ay, Əli, bəsdir, hər şeyə də ağlayır bu. De görüm nədir dərd? Dərslərini yaxşı oxuya bilmirəm. Müəllimlər şikayət edir, imkanım yoxdur. Deyirlər. Kömək edə bilmirəm. Nədir? Gözlərində problem var. Bəs sən niyə mənə demədin? Xoş gedəm xala müraciət eləyəndə niyə demədin? Ha? Cahit bəy, bu artıq dördüncü olsun. Olsun. Bu həftə edərik onu da. Yəni, yetər ki, ağlamasın. Yəni, əlimizdən gəlirsə edərik. Cahit əmi edəcək. Cahid əmi 5-ci gün səni əməliyyat eləyəcək, məktəbə də gedəcəksən, dərsləri də yaxşı oxuyacaqsan. Alqışlayaq. Böyüyəndə kim olacaq mənim oğlum? Kim olacaqsan? Polis mi, müəllim mi, həkim mi? Polis. Polis olacaq. Onda xoş gedəm xanımla Cahid əmini saxlamazsan. Hə? Ay, get, kömək eləyəcək. Çox təşəkkür edirəm Cahid bəy. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Alqışlarla gedin oturun. 5-ci gündə inşallah əməliyyat olar və baxdınız Əli necə ağlayırdı. Hazırıq. Əli, niyə ağladın onda? Bilirsiniz, Cahit bəy bunun övladlarını ana atıb üstünə gedib. Övladlarını ona görə bütün su oldum. Uşağı təsəvvür edin, görün necə məni... Gəlin. Əli, bilirsən kim gəlib? Səbinə ilə bağlı təbii ki, bizim xəbərimiz var, araşdırmalar olacaq. Gəl, qızım, gəl. Gəl, uşaqları atıb kişinin üstünə gedəndə yaxşı idi. İndi bura çıxa bilmirsən, hə? Hə? Yaxşı, tamam, gəl. Əli. Deyirdin həyat yoldaşım, gəldi. Gəldi, bax, görün, gözəl. Uşaqlar üçün gəldi. Gəlsin, əyləşsin, araşdır. Baş sponsor Medara Hospital, sponsorlar Merinos Mebel, Saro Çayları, nömrə 1 Tədris Mərkəzi, Kötanlı Milli Restoran, uzman urolog-androlog Bəxtiyar Hüseynov, Narıncı Uşaq Psixologiya Mərkəzi, Ayten Səfərova Sonsuzluq Mərkəzi, Cərrah Transplantolog Mircəlal Kazımi, Cərrah İmplantolog Sədam Xan Kişiyev və Seabreeze Anti-Aging Mərkəzi təqdim etdi. Sən axtarramı izləyə bilməmisiniz, o zaman rahat olun. Nə edəcəksiniz? Xəzər Medianın YouTube kanalına abunə olacaqsınız və sonra da rahat-rahat sən axtarramı izləyəcəksiniz.